Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu. Oftalmoloq cərrah Günay Əliyeva. Uzman doktor mama ginekoloq Olcay Turqut. Qüsursuz nit korreksiya mərkəzi. Aid qrup xaricdə təhsil mərkəzi. Soluna reabilitasiya mərkəzinin və Refleks tibbi reabilitasiya mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl başladı. Ağa və Rəmidə ümidlə gələn nələri açıqladı. Zax istəyir, zax istəmirəm o şey. Qadın kağız üstü evlilik olmur. Əgər insan sevirsə, kağızsız sevir. Rəmidə valideynlərinin çağırışına nə cavab verəcək? Bir şey istəyirəm ki, mən rahat bıraxsınlar. İmkan versin də evadımı böyütüm. Başqa heç nə istəmirəm onlardan. Az sonra. Mən dava edən adam idim. 3 ilin üçün saxlayıb evində. Ümidlə gəl də. Hər vaxtınız xeyir olsun. MTV Azərbaycan canlı efirində ümidlə gəldiyi və düşünürəm ki, bura gələn hər bir vətəndaşın ümidi olmağa çalışacağı və ümidlərini doğrulacaq. Çünki 8 ay yaxındır ki, bu sosial layihəni aparırıq və demək olar ki, onlarla ailəyə dəstək olmuşuq, onlara kömək olmuşuq. Hər bir cəhətdən problemlərinin həll olunmasında hüquq tərəfdən onlara dəstək vəkillərimiz olublar və bugün də mən düşünürəm ki, Cəlalə xanım neçə gündür bura gəlir, amma Cəlalə xanım, bilmirəm, Ramidənin çıxışı, Ramidənin sizə göndərdiyi, necə deyim, xəbər sizin ana kimi xoşunuza gələcək ya yox. Amma düşünürəm ki, siz düşünürsünüz ki, mübarizə aparacaqsınız yenidə. Amma bu mübarizə aparmaq Şəfiqə xanım nəyə gətirib çıxardacaq? Yəni, ailənin dağılmağına mı gəlib çıxardacaq? Yox, o ümid edir ki, yəqin o tərəf özü də başa düşər ki, bu anadır, görüşmək lazımdır. Heç görüşməsin, zəng eləsin. Nə bilim, valla biz gəlin bunu həyatın axarına qoyaq. Çünki ən çox bu hadisə haqqında Vəfa xanım bilir, amma istəmirəm əslində bu dəqiqə hər şeyi açıb deyəsiniz. Çünki ailə elə bir şeydir ki, bu bir qaranlıq bir yerdir. Bu ailənin kənarında müdaxilə eləmək olmaz. Misal üçün, bugünləri bizim yeni bir ümidlə gəlimizə, ümidlə gələn Şərqiyə xanım var. Baxmayın ki, Şərqiyə xanım öz yoldaşından boşanıb, qanun çərçivəsində devlət o xanıma pay verib və düşünürəm ki, Şərqiyə xanım bugün qanun tərəfindən hər bir şeydə haqlıdır, amma həyat yoldaşı bunun hüquqlarını pozub və xanım məcbur olub televiziyaya gəlib və hansı rayondan gəlmişsiz bizə? Bakıda kirayə qalırsınız, Bakıda da ailə qurmuşdunuz, Bakıda da ailə, sizin telefonunuz idi, zəng çalan, hər bir yoxdur, yox, sizin deyilidim. Şərqiyə xanımın 35 yaşı var, əslən, Ağdaşlıdır, Bakıda kirayə qalır, həyat yoldaşı Əliyev Vüsal Məzahir oğlunun 42 yaşı var, 2 oğlu var, Fuad 16 yaşında, yanınızdadır uşaqlar. 2 ildən sonra bu uşaqlar əsgər gedəcək və bu uşaqların atası məcbur edib ki, ana öz hüquqlarını gəlib televiziyaya tapsın. Baxın, mən ona görə bəzən kişilərə fikirləşirəm ki, şəxsiyyət vəsiqəsində cinsiyyəti kişi yazılmaqla deyil, ya da şalvar giyinməklə, Mənəm-mənəm deməklə kişi olmur, kişi əməldə olur. Bu oğlanlar həddi buluğa çatan uşaqlardır. Ən azından birinin şəxsiyyət vəsiqəsi var, ikincisinin olacaq. Nə qədər xoş bir hadisədir ki, ana gəlib televiziyada deyir ki, mən uşaqlarımla küçədə qalmışam ki, mənim uşaqlarımın atası macal tapıb, ikinci dəfə arvad alıb, amma mən kirayədə qalıram. Yəni, bu kişiliyin hansı paragrafında, abzatsında yazılıb ki? Bu uşaqlar, bu oğlanlar, bu oğullar, gələcəyən oğulları kişilik məktəbini kimdən götürsün? Yox, onlar kişilik məktəbi götürəcəklər, çünki onları namusla, qiriyyətlə ana böyüdü. Ana nə qədər də ona analıq edə bilər, qayğı göstərə bilər, maddiyyatını ödəyə bilər, amma o his var ki, o hissi ancaq olar. Yox, gəlin belə deyək. Xeyr, elə deyək, mənim oğlum kimdən götürüb, mənimdən götürüb.
Vəssalam. Amma mən sizə bir söz deyim, baxın. Ailələr var ki, onların gənc, balaca yaşlı, məsəl üçün bu günləri ailələr, iki uşaqları 1-2 yaşında ataları dünyasını dəyişib, çox gözəl böyüdürlər. Əmilər də ayaq durur, dayılar da ayaq durur. Düz demirəm mi üçün? Amma onlar bu günləri mən istəmərəm. Mənim üçün xoş deyil, bilirsiniz nə? 16 yaşında oğlan hər şeyi bu həyatda başa düşür. Və onun bugün efirə çıxıb, anası ki, biz kirayədə qalırıq, uşaqlarımın atası pulu evimizi vermir demək, onlar cəmiyyətdə dostları var. Deyəcəklər, anovu televiziyada gördüyü, bu onlara psixoloji olaraq pis bir yaddaşında qalır. Ana bir kənara, tarix bir, təsəvvürlə sən, ikisi də oğlan da, iki oğlun var və sən bunları buraxmışsan taliyin ümidinə. Mən heç oğlandan söhbət eləmirəm, ümumi cəmiyyətdə belə hallara qarşı deyirəm. İki övladını bırakmışsan talihin ümidinə, özün gedib o sizin sözünüz olmasın, ailə qurmağa macal tapmışsan, burada balaların sənin nə yeyir, nə içir, boşanmaq hamının başına gələ bilər. Yəni, Azərbaycanımız da çox geniş vüsət alıb, çox təəssüf ki. Amma vallahi deyirəm, mən şəxsən, Allah dilim ağzımı qurutsun, mən günün birində, onlar da həyatdır. Olmaz, Allah eləməzsin. Olmaz inşallah. Yəni, iki dənə evladım var, dəlisən. Ben boşanaram Savara, vallahi deyirəm, bir pencəyimi götürüb çıxıb. Ay sənə qurban olum, iş orası, hələ o cəhənnəməyi, o... Mən loru dilində niyə danışdım ki, amma hələ bunun ikinci dəfə Vüsal ailə həyatı qurub. Xanım da gəlib bu xanımın cehizlərində qalır, cehizlərini də vermirlər buna. Bədbəxtçilik buradadır. Yəni, ölkə dərəbəyliyidir sözü var. Yəni, bu Vüsal üçün elə döyür, ay Vüsal. Ya icra probatsiya sizin hansı rayondur bu? Yox, ailə harada qurmuşsunuz? Eviniz oradadır. Bakıda harada? Mikrofona danışın xanım. Biz Albalılıqdan ev almışdıq. İndi orada yaşayırlar. Bəli, bəli, orada yaşayırlar. Afşinon rayonudur. Xəzər rayonu. Xəzər rayonu. Yəni, Bakının göbəyində, yəni uzaq yer döyür, belə özbaşınalıq və sonra biz rayondakilərin icra probasiyaları deyirik. Yəni, bu kişi nə eləmək istəyir ki? Misallan şəkiliniz var. Var, amma hamısı evdə qalıb, hər şeyim evdə qalıb. Bir dənə sumkamı götürüb çıxmışam. Siz 2 il evdən çıxmışsınız. Bəli. 2 ildir bu xanım, aliment verir uşaqlara. Və bu ilə də kifayətlənir. Qərarlarınızı Şəfiyyə xanıma göstərin. Məhkəmə qərarlarına bir dənə araşdırın. Baxın, mən istəyirəm bizim ekspertlərimizi təqdim edeyim və ondan sonra biz müzakirələrimizə keçirik. Əgər bu ailəni, əsas da ki, Əliyev Vüsal Məzahiroğlu, əgər efirimizə baxırsınızsa, çox maraqlıdır mənə siz bu xanım haqqında nə deyəcəksiniz? Misallardan çəkdiyiniz nədir o xaçmazlı bir misalı tutturduq deməyək, bizim kimin ki tutturaq da, yəni devlətdir. Misallardan çəkdiyim nədir bilmirəm. Mən onu deyəcəkdim, misallardan çəkirik. Və niyə görə belədir? Yəni iki uşağı var, oğlan qıylağı travmaları çox pis alır. Axı, belə bir saf ana, yəni işləməyən ana, əziyyətlə əziyyət çəkən, harada işləyirsiniz? Özəl şirkətdə işləyirəm. Baxın. Nə işləyirsiniz xanım? Firmada işləyirəm. Firma, nəsə işləyirsiniz, deyə? Yəni, işləyir, özünü dolandırır, amma ata payı deyilən bir şey var. Əlbəttə. Yəni, Vüsal bəy zəng vurub, nə deyə bilər mənə? Borcu. Arvad pis ola bilər, uşaqlar belindən əmələ gələn oğlanlar kirayı niyə qalmalıdı ki? Yəni, başa düşmədim. O, birisi ailədən uşağı var. Xeyr, xeyr. Hələ olmayıb, neçə ildə ailə bilər? Elə mənlə boşanan günü. Neçə ildi boşanmış? Neçə ildi boşanmış? 2 ildir. Allaha qurban olum. Allah elə məsləhət bilir özü. Gözə görünməyən Allah özü bilir. Sizin adınıza? O Vüsalın şəkilini tapın, efirdə verəcəyəm. Ay Vüsal, sən nə deyib arvadından o evdə yaşayırsan ki? Birinci həyat yoldaşının adına hələ krizit də götürmüsən, qoymuşsan, boynunu ödəmirsən, oraya ikinci arvad da gətirmüsən. Azərbaycan kişilik obrazının nümunəsi sənsənsə, onda valla mən belə bir söz deyim, mən təqdir eləmək istəmirəm səni, amma valla belə kişi-kişi oğlanların bağışlasına məni. Uşaqlar, mən sizdən üzr istəyirəm, Fuad, Məzahir, o sizin atavızdır, amma anavız sizə atadan yaxşıdır. Üzr istəyirəm sizdən, çünki sizin də efirə baxırsınız bəlkəm də. Amma mən sizə görə çalışıram. Siz gələcəyin əskərisiniz. Siz sabah böyüyü belə bir oğlu ola bilərsiniz ki, o ata sizə həsrət qala bilər. O sizin atavızdır. Mən sizi çox gözəl başa düşürəm. Amma onun haqqı yoxdur ki, sizin anavızın boynuna hələ krediti qoysun. Hələ 250 manatlı pul verin, deyəcək, mən aliment verirəm. Varaq elələr. Elə deyil. Mən reklamlarda, indi hələ biz reklamlara bağlanmırıq. Xəzər rayon məhkəməsində adamlar var, tanışlarımız zəng vuracaq ki, bu qanunla təmsillənən şey niyə həllini tapmır? Başqa bir adam olsa, gedib evini tez söküb çıxardarlar.
bəzən icra probasiya edir axı. Bir də gözü kimisə əlindən baxmır, qızdır, qadındır, tutur əlindən atır. Onda deyirsiniz ki, biz qanunla. Və burada qanun nədir? Biz bunu biləcəyik. Gəlin 36 ildə Azərbaycan xalqına ləyaqətlə xidmət edən Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Respublika Qadınlar Cəmiyyətinin Hüquq Departamentinin rəhbəri Şəfiq Xanlağıyevanı alqışlayaq. Amerika Avtomologlar və Ortokeratologlar Akademiyasının həqiqi üzvü peşəkar və Azərbaycanın ilk dəfə miyopiyanı evlatlarımızda miyopiyanın qarşısını almaq üçün o linzaları tətbiq edib Azərbaycana gətirən peşəkar avtomoloq Günay xanım Əliyevanı alqışlayaq. Demokratik Gənclər İctimai Birliyinin direktoru, İctimai Xadim Gözəl Ana və bizim daimi ekspertlərimizdən biri Vəfa xanım Vəliyevanı alqışlayaq. Bərdəyin Lənbərən kəndində dünyaya gələn və Bakıya gəlib Azərbaycan xalqına yararlı vətəndaş obrazı verilən blogerimiz, doğrudan xalqın sevimli evladı Elçin Lənbəranskini gəlin alqışlayaq. 10 ildir Azərbaycanda yaşayan, Azərbaycanda ailə quran, ailəsi ilə bir yerdə xalqımıza inşallah ikisi bir yerdə xidmət edəcək. Ölkənin demək olar ki, ən tanınmış uzman doktorlarından, ekstra karponal müalicədə sonsuzluq uzmanı və ümumi mama ginekoloq olan bizim Olcay Turqudumuzu gəlin alqışlayaq. Xoş gəlib. Və mən istəyirəm Şəfqə xanım hələ incəliyənəcən, biz bizim dünənləri qaldı, baxmadıq. Cəlalə xanımın qonşularından biz müsahibə aldıq. Qonşu. Düzdür mü Aysel? Gəlin qonşudan olan, olsun. Həm qız kimdir bəs? Adla qız olmur. Baldızı və qonşuları haqqında görəyim müsahibədə nə deyiblər. Baxalım, sonra müzakirələrə keçək. Ağa ilə münasibətləri necə idi? Yaxşı idi. Yaxşı idi? İncitmirdi səni? İncitirdi, hər gün döyürdü. Bəs deyirsən yaxşıdır, sonra da deyirsən incitirdi, hər gün döyürdü. Niyə döyürdü səni? Ha? Mağazına gitmirdim, döyürdü. Nə ilə döyürdü, necə vururdu? Çubuqla. Belə ağasız yaxşıdır, yoxsa ağa ilə bir yerdə yaşayanda yaxşıdır? Ağasız? Amma bacıvı istəyirsən, hə? Bəli. Çox darıxmısan? Bəli. Görmək istəyirsən Rəmidəni? Bəli. Nə olub bu ailədə? Nə səs-küy eşitmisiniz? Nə kimi qalma-qal eşitmisiniz? Allah, nə bilim. Ailə işinə qoşulmaq olmaz. Axı, qızım verib, getib saxlamışlar yanında, yanındaydı. Sonra da büyüdüb, yığışıb çıxıb gittilər. Dalaşdılar, çıxıb gittilər. Səs-küy çox olurdu burada? Hər gün. Birincidən yaxşı idilər. Gəlirdi, qalırdı. Anasına imtina elədi, atasına imtina elədi. Gəldi, qaldı yanlarında. Bir xeyli, 5-6 il qaldı. Ha, sonra atası rəhmətə gedəndən sonra anası dedi ki, bəs gəl də, təkəm, gəl evə. Hə, bu üstündə belə bir şeylər oldu, söhbətlər oldu. Dedi ki, alıb ailəmi çıxıb gedirəm. Qızı döymanı belə deyə bilmərəm, arada amca balaca qızın döyüldü. Həm də biraz anası özü demişdi ki, sözə baxmır, biraz dəcəl qızdır, məktəb dərsi oxumurdu, eləmirdi. Biraz gözünü qorxuturdu. Sifrə özünü çox gözəl göstərdi, axırda nə bilim, nə inədilər, nə danışdılar. Heç birisi haqlı deyil. Az yaşlı uşağım verdi, 13 yaşında, 14 yaşında. Nə onlar haqlı deyil, nə bunlar haqlı deyil, nə deyim. 3 il burada olub, 3 il burada qalıb. Uşaq dolanı 6 ay bu evdə qalıb. Ondan sonra çıxıb gedir. Mən istəmirəm onu gəlməyə yenidən. Necə bir ki, bir yerdə olsun, bir 2 saat gəlsin, deysin, bizə kissin. Mən onu istəyirəm. Onun yeri ayrı, onun yeri ayrı dürəyimdə. Onsuz bağrım partlayır. Vəfa xanım, bunların hamısını gözünüzün qabağında olub. Şəfiqə xanım deyir ki, anadır, biz başa düşürük anadır. Amma qarşı tərəfin dediklərinin indi hamısını açıqlamırıq, bugün açıqlayacaq. Qarşı tərəf ya bu ailənin dağılmasını istəyəcək, ya da qızın anadan uzaq qalmasını. Amma burada ən böyük problem nədir? Qız nə deyəcək? Yəni, o deyir, epidemiya mərkəzi o qızdır.
Kız necə desə, epicentr odur. Ağıllı söz deməyəcək. Nə deyəcək Şəfqə xan? Deyəcək, istəmirəm də anamla görüşüm. Çalar, nə yiyəcəksin qızın elə etsin? Bəli? Heç nə, mübarizə yapacağım, axıracağım. Mübarizə nəyə deyirsən? Bu mənə maraqlı. Mübarizə nədir anam? Ana. Axıracağım, tələb edəcəm qızım gəlməyin. Nəyi tələb edəcəksin? Gəl bilməyin. Ana kimi gəl bilməyin. Yəni, mən düşünürəm ki, baxın, əgər bir qız bu günləri, o deyir ki, zaman, yəni bir zaman ayırın siz bu qızınıza. Zaman saxladığına bəllikdə hələ televizorda sizin gönlünün onu saxladığı gəlini. Yox, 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 elə danışmayaq, yox, elə danışmayaq. Saxladığı gəlini bilin, hamısına o çox yaxşı gəlin saxlayır o ana, o qaynana, yəni özü demişkən. Nəsə gedib gəlin, etiket saxlamır, patalar hamısı, mənim patalardır. Şəfqə xan, gedi baxın, görür qurban olun. Mən alan patalardır. Mən sizin adını göstərəcəyəm. Yox, məsələ ondadır ki, mən oğlanı gördüm də. Mən alan patalardır, Gedəndən sonra, mən o qədər burada danışırdıq, mən o gedəndən sonra gördüm ki, bu hər iki uşağın 23 yaşı oğlanda da, 18 yaşı qızda, bunlar o qədər gözəl sevirlər ki bir-birlərini. Nə sevirik? Sevir aparsın, nigah bağlasın da. Doktor, sizdən bir söz soruşa bilərəm. Təzə ailə qurulsun. Nigah aparmır, o sevgidir. Təzə ailə qurulsun. Nə vaxt aparacaq? Geri aparmayacam. Eşitmədin, görmədin orada. Geri aparmayacam nigah. Doktor, təzə ailə qurulsun da. Ola bilərdi ki, indi kayınvalidənizdən yola gedməzsiniz də, insan da bilmirsiniz, xarakterlərini bilmirsiniz. Xanımıza qadağa qoyardınız mı, ya da anavız ki, annenlən konuşmayacaqsın? Buna necə baxırsınız? Yəni, bir qız gedir qaynana evinə, düzdür, bunlar 3 il oğlan bunlarda yaşayır, 3 ildən sonra gedir qaynana evinə və qaynana evində şərt qoyurlar qıza ki, 4 ayda bir dəfə annenə zəng vurmayıb. Ya anınla danışacaqsın, ya da ged anavın evinə. Bir kere şunu yattan çıkarmamak lazım. Aile dediğimiz şey iki nefer arasındadır. Karı koca, yani kişi ve kadın arasında. Bağımsız ailelerden söhbet gelir. Bunlar bağımlıdırlar. Önemli değil, her halükarda. İkisi de biter iş. Ama ondan sonrasında bir de çekirdek ailenin dışında ana, baba, ata, yani bütün hepsi beraber bu ailede, yede saygı ve sevgi çerçevesinde bakmak lazım. Ha, ben kayınvalidemi sevmiyorum diyelim mesela. Bu sefer ben ona gadağan koymak onun anası zaten. Onun anasını sevmeye sevmeye ben onu yani şöyle. Çocukları yetiştiren ana babadır zaten. Onu yetiştirdiği kızı sen onu sevmiyorsan kızı da sevmezsin zaten. Yani sonuçta onların yetiştirdiği kız o. Onun için orada bir sıkıntı var. Ama tabii ki olabilir. Her insan bir değil. Problem olabilir. Gadağan koymak diye bir şey yok. Evet, görüşmek istemeyebilirsin. Çok fazla görüşmezsin ama gadağan koyamazsın. Öyle bir şey ama yok. Ama gadağan koyuyorlar. Resmi değiller ki istemediği. Günay Hanım, yani bu aileni azdan çutan bu hanım yadınıza gelir. Bize gelmişti o vakti. Siz olmuştunuz bir vermişti. Yadınızdan çıkıp ben diyeceğim. Kızıyla gelmişti bura ve kızın oğlanın öz anası oğlanı tutturmuştu ki az yaşlı kız aldığına göre. Öz oğlanın anası. Bu hanım ona çok yakışı kaynanı olur. 3 yıl oğlan bunların evinde kalıp. Sonra kız geldi bura ki ben ailemle barışmak istiyorum. Kaynanam koymur beliyle. Gördüler ki kaynana taraf ki söz söhbet var. Kızı gelirler götürürler aparırlar. Ama kıza deyimler ki biz anonla yola gidebilmirik. Anonla 4 ay danışma. Mən düşünürəm ki, Ramidə istəsəydi, telefon da var Ramidən, heç kim əlindən almayıb telefonu. Ramidə keçərdi bir qırağa, nə bilim, küçəyə bacı. Ana deyərdi, mən yaxşıyam, məndən narahat olma, səni çox istəyirəm, qoy burada. Amma qız özü də 4 ayda anasına yığmır. Yəni, qız türmədə deyir ki, deyəsən ki, türmədən zəng gəri icazə iləndi də. Yəni, bu nə qədər düzgündür, yəni, Günay xan? Anaya qarşı həqiqətən haqsız hərəkətdir. İstənilən halda anası... Axı qız deyil, mənim anaya görə ailəm pozulacaq. Ailəm dağılacaq. Başa düşdüm, demirik ki, bir yerdə yaşasınlar. Bir yerdə yaşasınlar demirik ki, ailə bir dəfə anasını ya görsün, ya zəng eləsin. Ana da anlayışla qarşılasın ki, bu dəqiqə ara gərgindir. Ana deyil, mən razıyam, ailə bir dəfə də gəlsin, uşağı görüm. Günay xanına çox razıyam. Yəni ki, yola versin. Ayda bir dəfə, yəni əgər ana da... Amma onu deyiləm, Raxı. Ana da, yox, ana da bunu başa düşsün ki, SMS yazmasın, nəsə atmasın, desin ki, bəli. Mən ona görə deyirəm ki, zamana buraxsın. Ana mübarizə aparacam deyib də qıcıq verməsin. Kızı əgər gerçəkdən yoldaşı istəmədiyi üçün anasıyla görüşmüyorsa, zaten o evlilik bitəcəkdir. En de sonunda bitəcək. Amma bəlkə kızı gerçəkdən görüşmək də istəmir. Onu bilmiyoruz. Amma kızı, eşi, yoldaşı görüşmə dediği için görüştüyse 2 yıl sonra, 3 yıl sonra başka bir nedenden bitecek. Şefkan Hanım, kanunla burada ana məhkəməyi verə bilməz. Yok. Yani bu ne hüququdur? Uşaq, o kız hətti buluğa çatan bir uşaqdır. Məsələ ondadır ki, mən o kızı çox qınıyıram. Ona görə ki, o kız belə kasıb ailədən çıxıb.
acınacaqlı bir ailədən çıxıb, o güclə, o necə deyim çətinliklə, necə deyim, dırnağı ilə yeri eşiş ana ata onu saxlayıb. Atanın boynu bu şey belib külüb. Belə bir vəziyyətdə qız gedib düşüb yaxşı ailəyə. Toliqoysunuz muhtarım. Qız gedib düşüb yaxşı bir ailəyə, yaxşı imkanı olan, evlər var, nə bilim, təmir var, hər bir şey var. İndi ana pis olub. Tarık. Belə olmaz, sözümü qutarım da, qardaş. Məsələ ondan ibarətdir ki, necə kişi olur olsun, lap belə yüksək səviyyədə, lap belə öl yıxılı yerə ki, mən onu sevirəm, ana, anadır. Anaya, ataya qiymət vermək lazımdır. Və gördünüz ki, indi orada efirdə oğlanın çıxışını verdilər. Dedi ki, mən onu heç vaxt nigah aparmayacağım, heç vaxt. Ona görə yeri ailə nigah üstündə qurulmayıb. Ailə nigah üstündə qurulmayıbsa, sən əla bilirsən, ay oğlan hər şeyi. Sən bilirsən ki, sən məsuliyyət daşıyarsan, sən sabah o uşaq aliment verərsən, ayrılsan, sən sabah orada başqa öhdəliklər götürərsən, onlardan azad olmaq üçün kasıb ailədir. 2000-i hardan tapacaq, verəcək? Bax, mən Şəfqə xanım, bir dənə sizdən bir şey xahiş edirəm. Bir dənə biz Cəlalə sənə imkan verək. Çıxardın Şəfqə xanımı efirdən, ikisi qalsın, Ramidənin şəkiliyindən anası qalsın orada. Mən istəyirəm, sən Ramidəyə burada müraciət edəyəsən bir ana kimi. Və mənə maraqlıdır ki, Ramidə sənə baxır indi. Mən dediyimi eləyin. Mənə maraqlıdır ki, Ramidə sənə bu əziyyəti verməkdə... Ramidə şey altındadır, hamısının nəzarətindədir. Yox, da gəl babalıyım. Tarık Bey, Tarık Bey, mən bir ana kimi deyirəm. Sən ana kimi səhv deyirsən. Bilirəm ki, səhv deyirsən. Baxmamısan sujetə, səhv deyirsən. Səhv deyirsiniz. Ramidə orada baskı altında deyil. Mənim evimdə gəlin yaşasa, mənimlə danışmasa, onun şərəkürəsini yığıb ataram bayrağa. Mən edirəm onu, deyirəm cəhənnəm ol, gidat onun evində. Mənim evimdə qal, mənim yeməyimi yiyə, mənimlə danışma. Sənin qızın görüncə hikkəridir ki, qaynanı ilə bugünəcən evdə danışmır. Qaynanı deyir, gəlin, mənimlə danışmır. Sən nə danışırsan? Sən bilmirsən çox şey. Baskıda deyil. Anam, bura veriliş deyir, mən onları... Bura komedi xana deyirik ki, misal durun burada ağzını əyməyən eyniyim. Burada biz gedib real şeyi görüb çəkib gətirmişik, qurban olun. Bax, qızın sənə baxır. Buyur. Rəmidə, özün yaxşı biləsən ki, sənə ağadan hayı yoxdur, valla. Ya ayanlıqla, ya bayanlıqla. O, bu yanlıq nə deməkdir? Ya özü bilir. Özü bilir ki, ağa, anasın... Sən düz müraciət eləmədin. Bir deyik. Mənə maraqlıdır onun fikri, bir deyik. Yəni ki, o, ağa deyib ki, mən uşağı əlinə alacaqam, tamam olandı yaşı. Ala bilməz. Hələn kimi deyib, hələ toy ki, mən xəbərlər hələ göndərib üstümüzə. Bəli, üstümüzə hələ xəbər göndərib. 10 yaşı olan, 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 bəli. Bəli, tamam olandan sonra bizi qızı saxlamayacaq. 10 il yox, 1 yaş tamam olmasa biləcəqəm deyib. 1 yaşında anadan uşaq ala bilməzlər. Hələ xəbər göndərib. Ay xanım, deyib, vəkil oturub yanım, gəlin qanunla danışaq. Mən sizə deyirəm ki, qızınıza bir dənə... Bir təsirli bir söz deyin, sən ya o yanlıq, ya bu yanlıq. Mən təsirli söz deyidim, sən ağladın. Sən qızıla təsirli söz deyim. Mən deyim, nəmin ağlasın o? Sən qızıla deyin, ya o yanlıq, ya bu yanlıq. Onu əzabla saxlayıb ötmüşəm. Mən nə deyim ona təsirli söz ki, o özü bilir ki, biz... Bir yana baxanda... Hamı balasını əzabla böyüdü, bey, anam, başına dönün. Valla mənim də mama, anam bizi zulümlə böyüdü, bey. Yəni... Bu, hamımızın başına gələn şeydir. Amma sadəcə olaraq burada bir məsələ var. O, qınından çıxıb qınını bəyənməyənlərin məsələsi var. Qız nəzərə alsaq ki, bir az uşaqdır. Yəni, yaş 18 olmağına baxmayaraq. Uşaqdır, bir balaca ola bilər ki, daha bir isti mühitə düşüb, daha gözəl şəraitə düşüb. Ona görə ana ya da düşmür. Var mı ona cəmiyyətimizdə belə naxələf övladlar az deyil, ha? Mən istəyəməm o şəraiti ki, neyinirəm qızıl teşti qan Nə bilirsiniz? Mənə heç nə lazım, atamadan lazımdır mənə. Mən hər şeydə imtilayım, atamadan tutaraq. İndi mən onların rəcəlik ki, atana lazımdır insana. Evlat atanız lazımdır. Hər şeydə imtilayım, kəsim, hükümada qalmışam. Ancaq atamadan bir sevmişəm ömür boyu. Amma o oğlan da gərək bir balaza vicdanlı olsun ki, bu adam... Mən əmcək əzab çəkmişəm, mən əzab çəkmişəm. Tülmələr yolu gələdə o anası kef olur. Ona deyir. Ümumiyyətlə, öz xüsusiyyətimi deyəm. Onun anası kef nə gezəndə, mən tülmələr yolu gələdə. Mən davamlı heç nəyin tərəftarı deyiləm. Bir-bir danışında, bir-bir danışında. Ana evinə getmək, nə bilim. Məsəl üçün, mənim öz xanım tərəfim, valideynlərim, biz ildə 2 dəfə gedərik, 3 dəfə gedərik. Onlar bizə uzağı ildə 2 dəfə gələrlər, 3 dəfə gələrlər. Yəni, su yolu eləmək də yaxşı bir şey deyil də, insan tez adiləşir.
Ben de bunu taraftar değilim. Hele günde gelsin sizde otursun. Ne bileyim o oğlan o kız. Ama 4 ayda 5 ayda bir defa sana zehir vurmayan bala valla nakalap baladı. Xatına değmesin. Balanın eline telefon vermirler. Neten nakalap olsun? Yaxşı görün ya vermirler. Telefonu elinden alır. Ay hanım bir dakika. Sen kızın evindesin. Sen kızın telefonu da var. Sen kızın WhatsApp'ı da var. Danışmak istemir. Sen ona hiç şey diyebilmezsin. Ben deyirəm ki sen gururlu ol. Sen rayona çıkacaksan seni sevmeyen dici deyi ala. Kızına göre özünü belə belə edirdi. İndi hiç kızı bunu saymırdı. Gelip er evine. Ben senin gururuma göre getirmişim bugün. Akıncı gün seni. Sana göstereceğim. Ben istedim ki sen bu kız defterini bir neşe baktı bağlayasan. Kız deyir ki ana beni rahat bırakın deyir. Başı taşlar taşı deyip. Ay balam özü bilər. Hiç kayıtmasın. Ama sen Celal'e. Sen kızı var demek ki dala kayıt. O kayıt neyse senin sözünden. O senin sözün, o oğlanı sevir. Ben ona göre dedim. Sana dedim ki burada kızıma müraciət elə. Sen kızıma dünya uyanlıq, ya uyanlıq. Senin evinden yaxşı evde yaşayır. Təmiri de yaxşı. Her şey niye koy buranı gelsin öz ki? Öz evi deyil. Fərqi nedir? Hayır bulan konuşunun evinde yaşayır. Hala ben evde yaşamağa ne var ki? Gitsin. Demeyin belədir. Ailesi var. Bir dəqiqə. Ailemezsin. Ondan sonra ne müraciəti? Ne müraciəti? Bilmirsən. Ha, ne müraciəti? Sən deyirsən ki, ya başa düşürəm, ya oyanlıq elə, ya buyanlıq. Bunlar davasız qala bilmirlər. Bunlar darıxırlar. Bu darıxır. Qəbulana bilmirlər. Qəbulana bilmir ki, qızı, mən qızıma görə bu qədər əziyyət çəkdim. Qızımın ərinə görə getdim qanunsuz ərinə, türmələrə. Qızım məni verdi qudamın ayağına. Bu onu qəbulana bilmir. Yandırır bunu. Ay, nə barışmaq istəmirlər. Məni zorla kiminəsə barışdıra bilərsən. Qəbulanmaq lazım, o nöqtə nəzərdən barışmaq deyirəm. Yəni, mən o taleyinə barışmaq lazım. Mən iş yerində lazım. Da ola bilər kiminəsə tabi edeyim. Mən istəməsəm, mən heç kim barışdıra bilməz. Şərt də qoya bilməz qabağımda mənim. Barışmıram. Bu ne zorluk değil, barıştırın. Bəli, ailesi öz taleyiyle barışmalıdır. Taleyiyle barışmalıdır, ana. Könlü sevən göyçey olar, kardeş. Hamısı yeganə Rəşidov ola bilməz ki. Allah o övladı kəssin ki, Allah o övladı kəssin ki, onun min bir zəhmətlə, min bir əziyyətlə, böyükdən, anadan imtina eləyə. Gedə, olmaz, nə bilim, başqa, mən demirəm, əri də üstün. Amma sən bir, bu ananın üzünə baxanda bilirsən ki, zülümlə övlad böyüdüb də. Onda verməyəydi. Bir ananı bu hala sal Allah. Verməyəydi. Verməyəydi. Allah kəssin elə övladı. Gəlin bizim 33 illik vallahi o xoşbəxt olmayacaq. 1-2 illik həvəsdir. O başına döyə-döyə bu ananın ayaqlarına bax bu kadrı yadınıza saxlayın. Bu ananın ayaqlarını dabanlı gəlib yalamasa mən sənə burada yazım qol çəkim. Çünki ananın eyni əksi oturub orada televizora bizə baxır. Ramidə Cəlalənin eyni xasiyyətidir. Mübariz, heç kimə əyilmək istəməyən hikkə yekəbaş. O kız bura gəldi, dedi ki, mən ailəmə sahib çıxacağım. İndi də o hikkəsini gedib, gedib oturub qaynana evində. Qaynana ilə danışmır, amma deyir, mən ərimin yandayım. Gördün, gəldim sən evvə. Anası deyir ki, məni rahat bırak. Qaynana da hər şey əllərindən alıb, qaynana verib, obrisi oğla. Qaynana çox sakit adam. Şəkəl, adam, adam tanımadan fikir bildirməyin adama. Mən eşitmişəm. Geçirməmiş, qardım, mən görmüşəm. Bəli, qaynana deyir, hər şey alıb. Yaxşı hər şey alıb, ağa əzabını verib. Mən qaynananın tərəfindəyim. Durma, asan xidmət keçirdim. Mən deyib, televizor basıb, ağa əzabını verib. Hər şeyi, oğluna da keçirdim. Məndən danışmayan adama yox, mən şey verəcəm. Mənə lazım bir heç kimi var dövlətdə. Mənə kimisə bağlı lazım. Sizə görə eləyib onu, niyə? Çünki bu belə davə edir. Üzür istəyirəm, bir dəqiqə. Gəlin, biz 33 illik təcrübəsi olan Peşəkar bu yaxınlarda Bərdədə idi, bilirəm ki, orada da öz, necə deyim, nevrologiyadan əziyyət çəkən insanları qəbul elədi və bizim də verilişimizin neçə aylardakı tərəfdaşıdır. Bizim Peşəkar nevroloqumuz Yeganə xanım Rəşidovanı alqışlayaq, xoş gəlmişsiniz. Yeganə xanım, Yeganə xanım. Ailə quranan neçə il sonra valideynlərimiz rəhmətə getdi, hansısa? Mənim atam rəhmətə getdi, 3 ay sonra Allah rəhmət. Siz yoldaşınıza necə risk edib dediniz ki, mən Bakıya qayıdıram qardaşlarıma baxmağa? Oy, o mövzu, nə bilim, mənim üçün ən yaralı yerimdir. Çünki həqiqətən mən onda boşana bilərdim. Bax, mən indi onu soruşam. Əriniz desəydi ki, yoldaşınız ki, mən icazə vermirəm. Mənə bura xoşdur. Boşan get, nə incir, boşanacaqdım. Boşanacaqdım əlbəttə. Yəni bir kimə görə amma anaataya görə yox. Qardaş bacıma görə. Olsun, anaataya görə də ola bilər, bacı qardaş görə. Baxın, mənim anam mən danışmazdın anam. O əlbəttə anam, o mənim valideynimdir, o mənim canımın bir parçasıdır. Mən də anam. Anın hikkəli eləsə əgər. Yəni anam anın hikkəli eləsə ki, mütləq mənə hər gün danışanıma gəl. Evladın səsini eşitmək istəyir. Bilirsiniz necədir? Bəzən valideynlərdə, valideynlərə bizim canımız qurban. Allah ölənlərə rəhmət eləsin. Allah
olanlara can sağlığı versin. Yəni, bəzən, bəli, hekkəli valideynlər var həqiqətən də. Biz hər şeyi uşaqlara təlqin edə bilmərik. Biz uşaqları bəzi elə yerlər var ki... Mənim Cəlaliyə ürəyim ağlayır. Cəlalə, əziyyət çəkən qadındır. Başa düşürəm. O əziyyət çəkən qadındır. O üç gün deyini paltarda bura gəlir. O bura efir sevdası ilə gəlmir, popüler olsun. Bilirsiniz necədir? Yeganə bir varlıqdır ki, ana axı verdiyini, necə deyim, gözə soxmalı deyil. Əvəzsiz verir. Verdiyini əvəzsiz verir. Biz, əgər üç dəfə bir uşağın başına bir şey vur, İnandırım, bunu mən sənə etdim. O, mən elə gəlir ki, artıq o əvəzsiz bir, verdiyim bir əvəzsiz olmayacaq. Gələk biz elə eləyək ki, uşaqlara verdiyimizi də onların başına vurmayaq, onlara bildirməyək. Amma vururaq, Cəlalə vururaq. Yəni, elə də olmalı deyil də, bəzən elə də olur. Amma ki, hər bir valideyn də axı belə geniş bir təhsilə malik bəli, deyil. Bəli, savad, savad yəni, çox önəmlidir burada. O da haradasa təhsildən irəli gəlir. Mən bir şey başa düşmək istəyirəm. Bax, anadır da, o qürurlu olmalıdır. Bəli. O ana öz balasının südünü halal eləməlidir. Ramidə bura zəng vuranda iki dəfə telefonda dedi ki, ana, mənə əziyyətinizi halal eləyin. Necə ki, sən məni böyüdümsən, icazə ver, mən evladımı böyüdüm. Ana da buradan dedi ki, mən sənə halal eləməyəcəm. Yox, o elə belə amma, deyil. Amma düz... bu ana balalarsızda ittifaqdır. Bu elə bir ki, müharibə gedir indi bu dəqiqə burada. Bu nə istəyirsiniz? Mən bir söz soruşum sizdən, Ramidə. Cəlalə, Qurban sən, Ramidə yıxsa şərə küləsin gəlsə, xoşbəxt olacaqsan. Xeyr. Amma buna gedir, ha. Yəni, buna gedir. O neynəsin, ne uşağımız? Bax, buna getsə əgər, sən bir də nə bura, nə xoşqədəmə, nə zaura, heç kimi çıxıb deyə bilməyəcəksən ki, mənim kürəkənim arvad alır. Sənin acıqı o qaynana bir aydan sonra toy edəcək onu. Onsuz da gidib də elçi. Hələ mənim yanı uşağı olu elçi gibi başqa gedir. Vəfa xanım, o Alxan'ı elçi gidib, Asif qardaşına gidib. Allah'ın da sözü gidiblər. İçdiyimiz hər şeyin anıdır. Yox, gidiblər. Özü gidib, ağa özü gəl. Buyurun, Günay xanım. Özü gəl. Ana oğlanı tuturub özü. Qutardı da, problemin olmayacaq, daha da rahat yaşayacaq. Evlad qutaran şeydir. Da neynəsin, bax, evlad belə olandan sonra sizə lazımdır. Boş ver, qutardı. 4 ay dözdün. Mən sənə o düzün deyim. Hədə biraz boşuna bıraq, ne istəyir üstünə o da? Niyə? Çünki o səndə o ürəyvi bir kin salır. Sən ürəyvi küstürüb ey səndən. Sən əziyyətivə yanırsan. O əziyyətinə yanır. Mən bir söz deyim, Tolik, sən Allah məni kəsməyən sözüm ver. Məsələ ondan ibarətdir ki, bu həyatı mən yaşamışam, mən onu başa düşürəm. Mən qardaşımın oğlun, yox, qardaşımın oğlun 40 günlüyündən qardaşım ayrılıb yoldaşından ona mən baxmışam. 40 günlüyündən. Onun nə əziyyətini çəkmişəm öz oğlumla bir yerdə. Aldığımı ən bahalısını ona almışam, ucuzunu öz oğluma almışam. Nə bilim, ona yaxşı yedizdirmişəm, öz oğluma elə yox. Əlimi salanda ikisinin boynuna bir salmışam ki, deməsin ki, mənim anam yanımda yoxdur belə elə. Ana da uşağı düzü, qardaşım dedi, mən uşağı necə deyim, vermərəm, o ana uşağa baxa bilməyəcək. Və məhkəmə ilə biz uşağı aldıq. Deməli, onun orta təhsili, onun institutu, öz oğlum yurfaka girdi, o da yurfaka girdi. Hazırlıqlarda oxutdum, yemədim, içmədim, pullar verdim. Dövlət nev şirkətinə işə qoydum. Şöbə müdürü elədim, deməli, neft şirkət idarəsi var Nizami rayonunda. Nişanladım, nişanlayanda hər ayda bir nişanlı qaldı. Hər bayramda 11 xonça üstündə bir dənə qızıl, ya deməli, bir brilyan. Sonra nə oldu? Sonda dedi ki, mən atamla qalmayacağım evlənəndə. Tək atayıydı, oxuluydu. İndi atıya mən baxıram. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mama ginekoloq Olcay Turqut, qüsursuz nit korreksiya mərkəzi, aid qrup xaricdə təhsil mərkəzi, Soluna reabilitasiya mərkəzinin və Reflex tibbi reabilitasiya mərkəzinin sponsorluğu ilə ümidlə gəl, davam edəcək. Verişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu,
reflektif sinir hastalıkları, panik atak, demans, Parkinson ve nevrozların müalicesini hayata geçirdir. Siz de bu kimi hastalıklardan eziyet çekirsinizsə, düşünmeden həkim nevroloq Yegana Hanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050 354 96 75 055 332 52 46. Amerika Ortokeratologlar Akademiyası'nın üzvü peşekar oftalmolog cerrah Günay Hanım Əliyeva ilk defa Azerbaycan'da miyopiyanın karşısına alınması için linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağınlı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatını, endoskopik qaş gərmə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050 850 85 00. Sonsuzluğuna bağlı ailevizde problem varsa hiç tereddüt etmeden 9 yıldır Azerbaycan'da faaliyet gösteren uzman doktorumuz Olcay Turgut sonsuzluğa son diyerek kampanyasını devam ettirir. Sonsuzluğun muayelcesi derman dahil 2800 manat teşkil edir. Uzman doktorumuz Olcay Turgut bütün növ kadın hastalıkları yanaşı açık ve kapalı ameliyatları da peşekarcasına hayata geçirdir. Sizin de evinizden evlat sesi gelmirse hiç tereddüt etmeden uzman doktorumuz Olcay Turgut'a müraciət edebilirsiniz. 055 462 0171. Kusursuz İnkarlekse Merkezi'nde logopediler, kekeleme mütexessisleri, psikologlar, refleksologlar, İran'dan davet olmuş düğü bütünleme mütexessisleri, hariciden getirilmiş aparat ve testlerinin kömeğiyle autizm, cerebral ifliş, Down sindromu, psikoloji ve nit inkişafı lengimesi kimi diagnozların muhalicesini hayata geçirdir. Zifiktolog logoped Esmira Gafar ve pasiyentleri özü kabul ederek onlara ferdi programlar tətbiq edir. Gençlik filialı 055 485 75 25, Sumqayıt filialı 052 288 32 32 ve Biləcəri filialı 070 485 75 25. Aid Group dünyanın en büyük haricde təhsil şirketidir. Aid Group artık dünyanın 16 ülkesinde faaliyet gösterir. Azerbaycan, Amerika, Kanada, Özbekistan, Türkiye, Dubai, Rusya vs. Yalnız atestatınız varsa, harici dil biliyiniz yoxdursa, haricde təhsil alıp ölkəmizde dönen kariyeri hayatında uğur kazanan talebelerimizden biri olmak istiyorsanız, Aid Group'a müracaat edebilirsiniz. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasiyentin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Rehabilitasiya Mərkəzini seçin. Ünvan Novxana, əlaqə nömrəsi 055 858 1575 0508 138 1575. Tibb elminin və yüksək texnologiyaların nailiyyətlərini özündə birləşdirən Avropanın yeni nəsil reabilitasiya avadanlıqları ilə təchiz olunmuş Refleks Reabilitasiya Mərkəzinin peşəkar həkim heyəti Azərbaycanda yalnız bu mərkəzdə olan avtomatlaşdırılmış reabilitasiya avadanlıqları ilə qısa zamanda pasiyentləri aktiv və sağlam həyata geri qaytarır. Bütün növ travmaları, oynaq xəstəlikləri, neuropatiya və osteoporoz, skalyoz, kifoz və lordoz zamanı Refleks Tibbi Reabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Duruşunuz dik, yerişiniz düz olsun. Nəriman Nərimanov rayonunun İsmail Hidayətzadə 7A 050 250 5619. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu. Oftalmoloq cərrah Günay Əliyeva. Uzman doktor mama ginekoloq Olcay Turgut. Qüsursuz nit korreksiya mərkəzi. Aid qrup xaricdə təhsil mərkəzi. Soluna Rehabilitasiya Mərkəzinin və Refleks Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edir. Ailə münaqişəsinə səbəb kimi göstərilən qaynana Xuraman ilk dəfə Ümidlə Gələ açıqlama verdi. Gəl, abrımız tükənib daha, utanırıq. Biz bir kənd cəmatını utanırıq. Nə qədər qızın anası o şeydə, kanalda, bu kanalda, o şeydə, polisdə. O gəlinini nədə ittiham edir? O mənə dağ çəkdi. Axıracan mən də sözüm üstündə dayanıram. Mən onun qızına yedə durmuram. Az sonra. İsteyir, gelsin aparsın kızını. Ümidlə Gəl də. Müzik.
bağlı var. Hələ bu nədir ki, hələ bu duza gedirsən. Gör duzdan, hələ bu sənin gördüyün sujetdir. İstəyir, gəlib bir qızını aparsın. Amma kız dərd orasındadır ki, bu getsə o qapıya, qız bu ilə gələcəkmi? Gəlməyəcək. Gələcəkmi sənə Ramizə? Özünü o datırdı, o da. O istəməyən yerdə niyə qalır ki, bəs? İstəməyən yerdə niyə qalır? Bax, Ramizə, sən o qapıya getsin. Desin, qızım, evim eşiyim sənə qurban. Gəl ginən, canıbı qutar bu bəladan. Hayva haray verəcəkmi? Bak burada ekspertlerden soruşuyorum. Ramide anasına ne diyecek? Diyecek etmirəm. Ne diyecek anasına? Bir gün böyle baxanda ki, eğer normal oğlanla birbirini sevirlerse, koyun hanım, siz imkan verin, bir balacı səbr eləyin, koyun talihin... Axır ki, mən dediyimin, burada iki nəfər, üç nəfər onu deyir ki, imkan verin bu ailəyə. İmkan verin, boş bıraxın, elə bilin ki... Ay Şəfqə xanım, anam mənim, ay anam anam, bu ilə olmur. Hoş mənim anam sağ olaydı. Olaydı, mənim də anam yanımda olaydı. Şəfqə xanım, hamı siz deyir. Güzərə verərlər də, qurban olun sənə. Yox, bilirsiniz necə, mən də bayaq dedim də, Ramidə xanım zaman vermir. Bir ay zaman verir, dayanır. Bir aydan sonra başlayır, SMS-lər yazır, səs göndərir. Və bilirsiniz necə, hər zaman deyirəm, deyirəm, mən getdim, gördüm bu ailənin ikisində. Anəcə, ana yanında, ana uşaq. Mən deyirəm ki, bir zaman verin. Buraxın, mən də belə evladı axtarmaram. Belə evladı mən də axtarmaram. Heç o qız onu sayır ki, o qızla mən danışmır evin içində. Danışırsız da ya. Baxın, Elçin, sən nə deyirsən? Ana zaman verməlidir, yoxsa elə deməlidir qızı, ama qızı da ki, sən mən bax, qızı, ananın sözü. Ana, mən düşünürəm ki, ana zaman verməlidir, ama yenə deyirəm, bu ananı da mən harada gördüm, günahını mən belə başa düşdüm. O da, o bir sana da zəhmət keşanaya oxşur, oğlan anası. O da yığılıb boğaza, iki gündən bir polis, molis, məhkəmə, ora, bura, o da yığılıb canı. Burada günah, burada günah Tarık bəy, qızındır. Burada o subordinasiya, o qız qurmalıdır, o qurmur. Qız soyuqqanlıdır, gedib anlayı qırağına zəng vura bilər. Çox soyuqqanlıdır. Valla, oğlana deyə bilər ki, axı yığa... Bəli, hamını salıb oda, bax, öz tərəfində salıb oda zibilə deyək. Öz tərəfində salıb zibilə, qaynası tərəfində salıb zibilə, onlar da bezib, bu da bezib. Günah orada qızdadır. Qız ana üçün nə deyəcək? Oturub orada, ana qalıb burada, yaxşı şey... Olcay bəy, baxdınız, qaynana deyir ki, qaynvalide deyir ki, ürək istəyir, gəlsin qızını aparsın, gəlsin aparsın, ha, mən göndərmirəm, deyir. Bax, mən göndərməyi başqa məsələ, gəlsin aparsın, çünki bilir ki, qız getməyəcək. Səncə burada anne nə yapmalı? Ana nə yapmalıdan ötə? Orada bir karı koca var, yoldaşı var, onlardan danışmalı. Yoldaşı yürüyebilir mi? Yoldaşı onlardan asılıdır, yoldaşı onlardan qorxur. Üç qardaş, bir ana, qoyulur o ortaya. Sonuçta evlənmiş, uşaq sahibi olmuş. Qorxurlardan. Şimdi bak, ne korkuyorlar? Ana, senin zähmetini kimse dana bilmez. Sen üzüne yazılıp zähmetin. Sen benim anamı okşuyorsan, Kur'an'a and olsun. Ay, siz bayağı üzüne yazılıp, o saçlarından bilinir, o ellerinden bilinir. Yine diyorsun ki ananın var, ne diyorsun? Bilinir ki sen nece bir övlat büyümsen. Namusun, izzetin senin üzüne yazılıp, bunu hiç kim dana bilmez. Bugün aldığımız bu oksijen, belki de sizin analara göre Allah bize bahş edilir. Ancak... Yok, pafosu değil, valla pafosu değil. Yok, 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 Kur'an'a and olsun. Ben atamla eyni binada kalmışam. 6 ay atamın evine gitmeye vaktim olmuyor. Beni danışırız ki. Ben onu demeyi istemiyorum. Her gün anovuzla danışırız. Ben onu demeyi istemiyorum. Demirim. Ama ana Nümunevi sen de bir balaca. Nümunevi aileler azdı. Biz anasan, iyiyiz. Zähmetini kimse dammır. Ama biraz dayan. Biraz o yakışı manada yavaşı. Biraz zamanla hata bırak. Her şey düzelecek. Bu ana için. Bu kadının işi olsa valla kızı yadına düşmeyecek. Yok, onun işi de var. O bir de ben onun hayatını gördüm. O konşu hayatta onun büyük bir albalı bağlı nese var. O orada bütün günü işleyir. Ama deyir, ben işleye işleye ağlayıram. Kızım istiyorum. Ana gözü anladı. Biraz ama inatçı. Evladımı istiyorum. Başka şey istemiyorum. Evladını istiyorsan evladın aile yoksa. Yaxşı, gelin beni eriyeyim indi. Gəlin birinci qaynananı, baba ayaqdan deyir ki, qaynanan, qaynanan, Şəfqə xan deyir, o qaynanadır, o ana deyil, o ana olsa da belə eləmir, belə eləmir, gəlin qaynananı deyir. Nə eləmir, gəlin o qaynananı sayır ki, heç onu da saymır. İndi gəlin biz qaynananın birinci sujetinə baxalım ki, qaynana, bax, bu sujetdə yığılıb ki, bunlar o evə necə gedir, gəlin ona baxalım, görək. Yoxsa sırası qaynanadan başladınız o evdə. Bilmirəm ki, nə yığıblar, indi özləri yığıblar da. Buyurun. Mən toy eləməmişəm. Qızın anası mənim oğlumu aparıb evinin içinə salıb, özü kampaniya eləyib oğluma,
Özü yenge anası olub. Mənim xəbərim yoxdur heç nədən. Heç nədən mənə sübut yoxdur. 3 ildən sonra mənim yoldaşım rəhmətə gedib. Atasını hüzrünə qoymayıblar. Xəstəxanaya qoymayıblar. Mənim uşağım ancaq və ancaq şeylən, qırğınlan atasının 52-sinə gəlib. Görüblər ki, oğlum söhbətin üstündə möhkəm deyənim ki, gedəcəyəm. Mənim oğlumu şöbəyə zəng eləyib, 102 ilə zəng eləyib, şöbəyə gəlib aparıblar. Oradan minnətlə, xahişlə zamini götürüblər uşağımı. O gələn uşaq mənim evimdədir. Oğlum dedi ki, mama, xahiş edirəm səndən ailəmi qəbul elə. Eləmirdim. Yalvar yıxar, dedim, olsun bala. Ged, getir ailəvi. Ancaq mən getməmişəm. Qızın anası o şeydə, kanalda, bu kanalda, o şeydə, polisdə. Biz utanırıq, anam, başıma dönüm. Mən qızın qovlamıram, nə də mən ona ayağına açar fil vurmuşam. Sərbəst qızdır. Gedə bilər, anasının evinə getsin. Ancaq mən bir dəfəlik, mən o qızı sonra qəbul eləməyəcəyəm. Mənim uşaqlarım qana düşəcək. Bu sonu qanla bitəcək. Düzdür, elçi getmişəm. Mənə qızın yaşını da deməyim. Axır demiş ki, bu qızın yaşını deyəndə biz bu qızın yaşını bilir. Qayıtıb deyir ki, heç 14 yaş hələ tamam olmayıb. Məktəbə getmirdi. Məktəbə gedirdi məktəbə. Gəh qoyurdu getməyə, gəh qoymurdu. Müəllimlər dəqiqədə ona şikayət yazırdılar. Neçə dəfə onların evinin içinə Uşaskovu gəlib ki, sənin qızın məktəbdən yayılır. Gördü ki, yox, dedi, əmələ gəlim, mən getdim, apardığım honçalıqlarımı nə aparmışdım, geri qaytarmışam. Ki, mən səninlə qohum belə olmuram. 3 il dözdüm, yoldaşım balasının dərdindən vərəm çıxartdı, öldü. Bunu hansı ev qəbul eləyərsə, hansı arvad qəbul eləyərsə, mən də qəbul eləyərəm. O mənə dağ çəkdi. Axıracan, mən də sözüm üstündə dayanıram, mən onun qızına yedə durmuram. Deyim ki, dururam, durmuram. Mən onun qızını burada mən məcburi saxlamamışam. İstəyir, gəlsin aparsın qızını. Razısınız ki, gəlin kimi onunla? Mən razı deyəndə ki, yox, gəlin gətirməmişəm deyəni yox. Mən də hansı ana istəməz ki, onun gəlini duvaqla qapısından içəri girsin. İstəyir balasını, gəlsin aparsın. Mən də oğluma duvaqla bir gəlin getirim, salım evimə. Onsuz da bu işin axırı yoxdur. Bəs ortada uşaq var, Yusif. Uşaq. Alimentin verməyə hazıram. Mən nə vaxtacan ölsəm, onda pensiyamı da aparıb keçirtərəm onun ayağına ki, bəli nəvəmdir. Ağa razıdır mı qızı qaytarmağa? Mən indi bilmirəm, razıdır, razıdır gül özü bilsin. Razılaşmasa necə? Razılaşmasa mən onu da kənarlaşdıracağam. Lan istəyir oğlumu da kənarlaşdıraram da o şey. Ucə mən biyaburam başıma dönüm. Mən nə qədər polis mənim qapıma gəlməlidir. Bəlkə ailələr arasında bir münasibət, bir barışıq. Nətər barışdığım, dünən Tolikin verişindən çıxır, mənim oğlumu mesajlar göndərir. Bəli, bəli, deyə oğlumun telefonunda hər şey. Son qərarımız, son qəti fikrimiz budur ki, mən oğlumu evləndirmək istəyirəm. Başqa bir xanım? Bəli. Ramidəni də yola salmaq istəyirsiniz? Bəli, çünki alınmır. Qızda da hikayə var. Onu belə belə başa düşdüm, yola getmirsiz tam burda. Bə hal-hazırda da mən küsləyəm gəlinlə. Rəmidə ona görə cavab deyil. Cavab deyil. O anaya bir dəfəlik desin ki, sil məni sənin ürəyindən. Desin. Ana balada necə ana ilə balaraz. Mən nətər mən silmişdi oğlum dedi ki, ha. Siz mən anamla imtina eləyirəm. Axı barışmısınız. Barışmır nətər başım. Türmədən gətirmişəm oğlumu barışmışam da. Görsüz qala bilmədiniz də ayrı. Türmədən çıxartmışam. Ana ilə bala ayrı qala bilmədi. Ana ilə bala qalmadı. O da heç olmasa mənliyi olaydı da o ananın. Hal-hazırda bu da onun qızı isə mənim evimdə çörək yiyirsə, heç olmasa bu sözləri mənə yaraşdırıb deməzdi. Mən bu çağımda pensiyamla, bax, gedib onun üçün mebel alıb getirib qoymuşam. Mənim o adımda gəlin yoxdur mənim üçün. Mən o gəlin üçün zəhmət çəkib getiribməmişəmsə, bir şeyim keçməyibsən, o gəlin mənim üçün gəlindir. Ağaya
dedim. Dedim ki, yəni sən özünü, onlar dedilər ki, bəs 3 il mən anasız. O ana dedi ki, Xurama xanım dedi ki, mən 3 il öz oğlumu görmədim. Yəni, onu bayaq dedi xanım. Baxın. Bəli. Görmədim. Mən də indi onun acığına, onun qızını belə edirəm. Mən deyim ki, gəlin belə etməyin. Yəni bunlar belə edirlər. Bunlar mehribandılar. Bunlar görürsüz ki, o ağanı çağırdı. Dedim ki, siz yəni xanımın üstünə də gəlin hər bir yükü yükləməyək. Çünki sənin oğlun dedim, mən dedim ki, mənim oğlum olsa və yaxud mən qadınam, xanımam. Bugün mənim həyat yoldaşım desə ki, anavı, atavı sil, mən silmərəm. Mən durub yığışaram, gedərəm ata-anamın yanına. Çünki mənim üçün onlar önəmlidir. Yaxşı, mənim qucağımdakı uşağa kim baxacaq? Mənim qucağımdakı uşağa mən özüm baxaram. Çünki əgər bir ailə məni istəmirsə, mən sadəcə olaraq orada kiməsə qəddarlıq eləmək üçün otururamsa, bəli, hikkəmi yeridirəm. Çünki bir gəlin, bir ana girir içəri. Vəfa xanım, dillərini eşidirsən indi. Sənin qızının orada qalmaq, bilsən, qalıb da indi, üzr istəyirəm ifadəmə görə, çox üzr istəyirəm, dönədən üzr istəyirəm. Yəni, cavan oğlan da indi uşağı olsa da, arvadı da bir şey deyir də, bir qadın da saxlayır, bitki yeməyini verir, cavan oğlan da üzr istəyirəm, o ifadəmə görə. Yəni, sənin qızın bilsin ki, bu dəqiqə o vəzifədədir orada. Yəni, gəlin gözlüyünə, bu günləri Qubada Xaçmazda sizə baxan ailə başa düşdü ki, Cəlalənin qızı Ramidə oranın gəlini deyil. Amma sənin burada ağlamağın, sənin ağlamağın buna dəlalət gətirir ki, sən sabahları Allah eləməz, sənin qızın gedib başqa adamla da görüşsə, başqa adamla da uşaq duruşsa, sən ona yiyə duracaqsın, ana belə olmur. Tarıq bəy. Yox, hey, baxın, bu... Ya siləcəksən. O ailənin o vəziyyəti düşməsində, gördün nə deyir? Heç bir günah yox. Mən sənə birinci şərahtı bil, nə deyim sənə nədir? O anına deyir ki, tövmədən çağırmış. Ana, sənə birinci nə dedi? Diri qızının yengəsi də özü olub. Bəli. Qızının qız olub olmadığını hələ mən bilmirəm, öz bilər. Qəbul eləmirsə, deməli, ailələrinə hörmət edir, qəbul eləmir. Əslində, bizim belə bir sujetimiz var idi ki, bu televiziyanı... Biz ağadan, ağa ilə danışdım mən. Dedim ki, bilmirəm, o sujet olmuş, taxı çəkdilər. Mən ağaya dedim ki, çox üzr istəyirəm. Deyin, bilmirəm, ama deyin. Mən ağaya dedim ki, ağa, burada sən Cəlalətin üstünə yığma, hər bir şey yükləm ona. Sən günahkar sənsən, sənin Xuramaq ama dedim, bəlkə eşidirsə qoşula da bilər. Dedim ki, ana, siz onların üstə yüklənməyin, sizin oğlunuzdur günahkar. Cəlalət necə deyə Ki, sən atavın oğlu qardaşını da evinə gidiyib, dayısını da evinə gidiyib. Bu bir. İkincisi, sənin əqim qız ərə vermişdin də, o qız sənin evində neynirdi? Sən kim idin ki, o qıza şey gedib hələ bir kampaniya eləyirdin? Necə sən ki, anası idi? Evinə gəldi. Düşmədim, gedib oğlunun anası yoxdur. Evinə içinə gəldi, nədəsə oğlan. Analar belə eləyir qızın ailəsini dağıdır da. Ablam qız ərə vermişsən, qoy getir. Oğlan qapıdan polislər çıxartı, oğlan gidmədi. Polisləri var, ərzələri. Hamısı polisləri var, onların ərzələri. Bilirsən, bəzi analar var ki, qızı ərə verirlər, düşünürlər ki, bu qızı mən evdə idarə edəcəm. Bu qız çubuqdur, burada idarə edəcəm. Ay xanım, 5 dəfə polis gəlib, 5 dəfə polis gəlib. Mən dedim ki, çıx git polislə. Polislərin məlumat var, gedmədi. Bir anamı istəmirəm. Bəs ona niyə kampaniya edirdin? İkiniz bir yerdə eləyərdiniz də. Görürsən, o qızın bugün... O anası istəmir, mən eləyəm əliyə. İstəmir, deyiləmi? Onu da qaytarıb gətirəkdir. Ümumiyyətlə, oğlanlar o zaman ailə qurmalıdırlar ki, mənim fikrimcə, özü müstəqil qərar vermə hüquna malik olsun. Özünü kişi kimi hissələsin. Boy çıxmaqla, şalvar geyinməklə, saç uzatmaqla, saqqal saqlamaqla. Kişi olsa, elə hər kəs elə, onda cəmiyyətimizdə nakişilər olmalıdır. Mən səninə razıq. İnsan özü müstəqil qərar verə bildiyində ailə qurmalıdır. Bu, yəni təksim olmaq. Bəs ana ki, bir dəqiqəyi, mən heç səninə razıyam, amma indi gəl bir şey deyək. Bir ana ki, ələ ayağı düşür. Elə bir qızın 30 yaşı var, evdə qalıb, qartıyıb, evindən kampaniya 15 yaşında qızı salır 20 yaşında oğlanla bir yatağa və onu toy edir. Və ana da deyir ki, mən oğluma gəlin gətirmək istəyirəm, rayon yerli, yengəli, duvaqlı, toylu, mən onun qızının şübhələnirəm də istəmirəm, ürəyimə xal düşüb də, çünki bir ana 15 yaşında qızını verməz oğlana. Əlbəttə, 15 yaşında hara qardaş, rayon yerində yaşamışsan, Sayın gelində yaşayırsa, 50 lira adamdan soruşub qohumun qızını alırsınız. Ana da deyir ki, mən istəmirəm onu, gəlin kimi də qəbul eləmirəm onu. Gəlin ola, başqa yersin. Gəlin gedərdi bu ananın ayağını yuyardı, düşərdi ələ ayağına, bu ana deyərdi qızımdır. Gəlin gedib onu deyir ki, mən qayınına hərrəmirəm. Ana da oğul da anayı deyir ki, ayana, qoy biraz mənim vaxtımı keçirdim, donsuzdu, bekərəm. Nə olsun ki, uşağım var, yola salara bir gün gedəm. Gerçekten biz burada neyi tartışıyoruz biliyor musunuz? Kendi başına ayaklar üzerinde duramayan bir kişinin evlenmesini tartışıyoruz aslında. Abi, sorun annede.
Sorun anadadır. O salıb 3 il onu evine. Bax, oğlanın anası az yaşlı kız aldığına göre onu cezaevine attırmış 6 ay. Anladım. Sonra yemi yaparım. Tamam, sadece uşak bu evlilik için değil. Ben şey görüyorum. Ben ana atayım, uşaklarımı ev verdim, ev yaptım. Hayır ya, bırakın ev yapmayı, ev vermeyi. İş verin, kendi evlensin. Ne zaman ayakları üzerine gidiyor? Derrakeni aklımızdan götürün, evladımı ev edeyim. Kuyut böyüsünden özleri evladım. Elçinin atası Elçin'e ev vereyim. Mehmet Ataman'a ev vereyim. Olcay'ın atası Olcay'a ev vereyim. Hamız özüm iştip almışım. Bu ne diye? Uşak doğulandan torpağı al, ev dik. Yok, evle değil. Yok da indi hoşbaş sayırlardı. Evi yok, var gelsin. Ana indi bu dakika kiraya kalsın. Hiç kızın dalacak gelmezdi. Onun kızı elədirse, o birisi ananda oğlu elədi. Mən oğlan olam, eve gəlin gətirəm. Gətirməyib axı. Hanı arvad alır? Hara gəlin gətirib? Yox. Hardan alır? Gəlsin yanında niyə saxlayır? Tarifə Rəmidə mənim yanımda idi ağa gəlir parkda. Bir rayonda bir yavru olmağa gəlir. Rəmidə mənim yanımda qalırdı. Gəl nəyə apardı ki ağa? Mən zəngini qoymurdum. Yanımda idi Rəmidə mənim. Bir ay ağa özü gəl məcbur apardı. Sözümü qoymadı. Bəli, bəli ağa özü dedi. Özü məcbur qoymadı zaxıra çatdırım. Qoyun sözümü deyim də. Şəfqə xanım, reqlament eləyin hamımızdan. Şu anda buyurun. Ne iniyorsunuz? Deyirəm reklamı deyirəm. Sizi demirəm. Hamı bir yer. Demək, mən nəsə danışmam ama ya çox gərək. Narahat edirsən məni ona görə. Narahat edirəm. Yaxşı. Hə, məsələ ondadır ki, bu oğlan. Orada başqa, demək, onların yanında başqa ata var. Yox, ata zadı yoxdur. Rəhmətə gedib. Bu rəhmətə gedib. Bu oğlan bu evi idarə eləməlidir. Necə mən kişiyəm, necə mən oğulam ki, gəlin mənim anamla danışmayacaq. Evin içində mənim var. Şəfqə xanım, qurban olum. Razıyam. Bax. Onu tutaram əlindən, apaq qoyaram evlərinə. Bəli. Gəyirəm, gedin də. Ona görə deyirəm ki, ağılsızcasına sevgi var bu evdə. Yəni, bir ana, təsəvvür eləyin ki, bir ana evdədir, iki ana qolu da qipsdədir, ana yəni qəza keçirib və gəlin gəlib ora, heç bir telli, qaynana demişkən, telli duvaqlı, özü istəyərək almayan bir gəlin gəlib və bugün gəlir, gəlin deyir ki, bu evi məni ağa gətirib. Ağa da deyir ki, ağa deyir ki, mən ondan heç vaxt nigaha getməyəcəm. Girməyəcəm deyir. Qaynana da deyir ki, bu müvəqqətidir. Bunun axırı yoxdur. Bu getməlidir anasını evə. Amma mən orada dedim ki, onda belə edək. Mən qıza dedim ki, onda belə edək. Siz yığışın. Gedək anamızın yanaq. Siz burada istəmirlər. Dedi, yox. Mən getmirəm. Mən qalıram həyat yoldaşımın yanında. Gördünüz Günay xanım, qaynanasını hikki edir o. Bu məsələdən kim qalib çıxacaq bilir. Bu məsələdən heç kim qalib çıxmayacaq. Heç kəs qalib çıxmayacaq. Heç kəs qalib çıxmayacaq. O qız bir neçə aydan sonra qayıdacaq. Hamıdan çox şikayətçimizdir, bir dənə öz fikrini bildirsin ki, Cəlalə xanım, indi qudadır da, pis yaxşı qudavızdır indi. Qəbul eləsəniz də, o da eləsəniz sizi. Dediklərinin nə ilə razısınız, nə ilə narazısınız? Mən razı deyiləm la heç birinə. O düdüqlan heç birinə razı deyiləm mən. Onu oğlum mən məcbur gətirib saxlamamışam evimdə. Onu oğluna polisə gələndə deyim ki, ağa, yığış çıx gedir. Mənim qızım mənə ağırlığım. 9 sinifdə oxuyur. Mən gələndən demişəm müəllimlərə də qoşub soruşa bilərsiniz ki, mən ona demişəm müəllimə çağıranda məktəbə dedim ki, mənim uşağım nişanlayıblar bunlar. Gəldim evim içinə oturdum dedim ki, nişanlayırsınız. Mənlə mən incidir. İndi yox, qoy yaş tamam olsun qızım. Müəllimlər sizi incidir. Bəli, bəli, mənə imkan vermirdilər. O müəllimlər yalandan sizi incidir. O oğlanı gəlir, o oğlanı gəlir, öz anası yox. Müəllimlər gedib polisə şikayət edir. Hər gün qapımda idilər. Ağam anası, hər gün. Ailə qurub. Hər gün. Hər gün qapımda idilər. Valla, hər gün, gecə gündüz evimdə idilər. Adı uşaq, qız uşaq, məktəbə uşaqlarına... Qızını birinci növbədə özüm bətbaq. Uşaqlarına məktəbə gidir, ekskursiya gidir, məkçişə. Oldu, keçdi bu. Oğlan qoymur gidməyə. İndi mən anaya deyirəm ki, qürurlu ol. Qürurlu ol deyirəm, qürurumu alçaltmam. Qürurlu ol. Yalvarma. Bir dəfə səhv elədiniz artıq. Bu getdi artıq. Mən yalvarmıram. Mən yalvarım ki. Sən kətdə sabah deyəcəklər ki, aa, ay, Cəlalə, qızım da sənlə. Qız bu gün qayıdıb gəlsə bu ananın yanına, bu ana da onu xoşbəxt eləyə bilməyəcək. Bax, məsələ burası. İndi o deyər imam üçün ağlayın da, yez üçün dağlar. Mən indi o qızı 15 yaşında o qız səhv və ya düzdə hansısa şərtlərlə gedib nə cür olur, mən onu bilmirəm. İndi bu gün onun taleyi də adamına rahat eləyir. Gəlib o qız bir sizə deyəcək. Qorxusu. Bir tərəfdən qaynının ona inadı. İndi o Yezid üçün ağlayanda o da pis vəziyyətdədir. Baxın, ha. O gəlir. Ona görə o xanım, mən sözümü sonlandırım icazənizlə, o xanım bugün bilirsiniz nəyi seçib artıq? Müvəqqəti, məsələn, xoşbəxtçiliyi seçib artıq. Çünki o gələcəyinə heç kim ona ana qarantiya vermir, nə ər qarantiya vermir, nə qaynına qarantiya vermir. Elə müvəqqəti hələ ki, burada xoşbəxt əri ilə münasibətləri istəyir. Yaşamada yeri var.
Yeməyə çörəyi olacaq. Biz ev alırıq oğlana. Onun adı nədir? Adı yadımdan çıxdı. Ramal. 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 Hmm. Ramalın arvadı. Ramal nə gündədir? Gedib o şeydən, nə bilim, o tullantıları zibilxanadan çörəyi götürüb onu uşaqlarına istadıb yedirir. Bildiyin Ramal... insan naşükür olmaz. Və Ramal i̇nsan sahib anaya çıxır. Qarşı, qaynanaya qarşı o hərəkətləri eləməz. Necə yəni özü üçün yaşayır? Anası var, evi var, yeməyi var, atası var. O qız heç özü də bilməməsi. Şəfəl hanım, o Günay xanımın sualı var sizə məncə. Sualım yoxdur, elə mən sizin sözünüzə qüvvət demək istəyirəm. Anaya qarşı nankör olan, elə qaynanaya da nankör olacaq belə. Yəni nankör evi var. Amma Günay xanım, o qızın 18 yaşı var, o heç bilmir həyatda. O qız düşünməyi bacarmır. O qız məndən çox bilir, bilmir həyatda. Səndən çox heç kim bilə bilməz. Burada oturmuşdur. Səndən çox heç kim bilə bilməz. Bilirsiniz necədir? Məsələ bilirəm, getmir hələ. Gözü aysa. Məsələ ondadır ki, o qız sadəcə kör təbii öz prinsiplərini yerinə yetirir. Prinsipdir. Çünki əgər o ağanı sevirsə, mən də deyirəm. Deyirəm, əgər ağanı sevirsənsə, onun anası pis ola bilməz. Burada yol bilirsən nədir? Burada yol nədir? Məsələn, bugün ana, qaynana problemini qoyduq kənara. Burada qaldı iki fərd. Bir də övlad da var da. Artıq məsələ budur ki, burada övlad da var. Mən misal üçün çıxış yolu kimi nəyə görəm? Buna da şəxsi iradə lazımdır, güc lazımdır, məqsəd lazımdır. Oğlanla qız həqiqətən bir-birini sevirsə, bura qədər elədikləri bütün səhvləri qoymalıdırlar kənara, hər ikisi. Məsələn, bu anaya qarşı da, o anaya qarşı da. Çıxıb bir müstəqil həyata qədəm qoymalıdırlar. Getmir, oğlan da getmir. Müstəqil həyata qədəm qoymalıdırlar. Gecə gündüz vuruşmalıdırlar, hansısa bir məqsədlərə çatmalıdırlar ki, gəlib özlərini yaxşı mənada öz ailələrinə, hər iki tərəf anaya sübut eləməlidir. Bu belə olmalıdır. Əgər bu ailənin davamı, başqa bir yolu yoxdur bu ailə. Siz öz uğur hekayənizi danışırsınız. Öz həyatınızı danışırsınız. Yəni, o baxımdan onlar o düşüncədə deyil. Getirin Çünki bayadır. Bir evdə bir ana var, hegemon ana var. Və hegemon ana deyir ki, bəli, mən gətirməmişəm gəlin. Və mən bugün istəyir, gəlin istəyir, geçsin. O ananı da mən qınaya bilmərəm. Çünki o deyir ki, mənim həyat yoldaşımın 52-si olanda ana Cəlalət onu polisə verib. Yalan oğlunu. Deyir, Rəfa xanım, ölən gündə ağa orada olub, mənim yoldaşım da dəfnində olub. Ölən gündə mənim yoldaşım dəfnində olub. Dürt saxlayım o üçün yoldaşım da. Bir dəqiqə. Baxın, o ananı da qınaya bilmirik. Çünki deyir, mən də oğlumu istəyirəm, o da qızını istəyir. Əgər belə eləyəcəksə, gəlsin onu da qızını aparsın. Mən isə bu anaya deyirəm ki, sən Allah ruhun şad eləsin. Çox xahiş edirəm, mən fikrimi bitirim. Mən bu xanıma deyirəm ki, ana qüruru var. Sil. 5 ay, 6 ay sən unut bu qızı. Yox, hələ ki doktor, unut bu qızı. Görək o nə istəyir. O qız bu dəqiqə bilmir nə istəyir. Mən onu bıraksam, ulan uşağı başıma şöyle şeyler getirirler, Rəfa Hanım. İkisi uşaq bahçesinde elinden oyuncağı alınmış uşak gibi davranıyorlar. O yanından gitti diye o inat ediyor. Öbürü hiç onların, uşakların mutluluğu falan umurlarında değil. Hiç ne düşünmüyorlar. Analar sadece benim dediğim olacak, benim dediğim olacak. O kadar. Burada hikayedir bak bu, bu aileleri mehveler. Her iki ana hikayeli kadın. Uşaklar orada hoşbeht de değiller. O ailede hoşbeht. Bir telefonla zengelemeyi olar. Elbette. Ay Allah biz onu o kadar globallaştırdık ki istemirdi. Bu kızın içinde yoktu da biz. Ben düzün deyirəm. Mən istəyirəm ki, bu qızın nə mobil telefonu, bax, oğlana WhatsApp yazıb, bax, buradan gedən kimi WhatsApp niyə yazmışsan? Oğlana yazmamışam, qardaşına yazmışam, Asif. Asif mənə yoldaşıma zəngib xox gəlirlər. Biz adamlarımız var nazirlikdə. Ay Allah, kimin adamı var? Ay Allah, mən, Əliyev tarix, 20 ildir küləfrəngi vururam, hamı mənim tarixim. Allah itdən məşhuram. Mən bu sözü deyə bilmirəm ki, mənim adamım var. Bunlar hamısı rayonda. Hamı kasıb, mən də kasıb kişinin olayım. Mənim əlaqələrim olan, mən bizə kimlərin toylarını eləmişəm. Hamısının nömrəsi olmaq, birinə də zəng vura bilmirəm. A, kimimiz var etsin yalandan, xox gəldin. Hansı nazir? O deyə bir arama deyirlər ki, arda işləyirsəm. Deyib ki, nazirliyidə işləyir. Harada deyib, nazirliyin damını qırırıram. Ay, qardaş, gəlin kasıbçılığımızın dərdini çəkik. Bəstirin bu cəmatı yalandan xoq. Uşaskovaya salam verir. Uşaskova da ki, elə bilir ki, məhlən, safırlı Allahı deyib. Hamı oyuna, ölkə tərəbəyliyi döyürək, qurban olun. Bunu da yoldaşı kiməsi güvənir, indi 100%. Araşdırsan elə. Amma mənim nə yaxşı ki, bu şəkili doğrudan tamaşa çatıb bizə. Şəkili özü atmayıb ki bizə. Bizim verişimiz gedə-gedə, mən Əliyev Vüsal Məzahiroğlunun şəkilini istəmişəm və mənə atıblar. Atın o şəkili, göstərin o şəkili efirdə. Tamaşaçı atıb bizə ya, bizə baxan tamaşaçı. Mənə maraqlıdır ki, Atovun adını qoymuşsan, Atovun adı, mənim atamın adı Tarıqdır. Mənim anam heç vaxt istəməyib ki, mən Tarıq adı daşıyım. Mənə Talih deyibəmiş, uşaqlıdır, istəyib adım Talih olsun. Amma mənə babamın adını qoyublar, Allah rəhmət eləsin.
Hərdən bir də mən soruşdur ki, atovuzun adıdır, amma bax, doğru, Əliyev Tarix, Tahir oğludur. Deməli, Əliyev Tahir Tarix oğludur. Ay Məzahir, atovun adını qoymuşsan, Vüsal, atovun adını qoymuşsan 14 yaşında oğluba. On neçə min borcu var Şəfiqə xanım devlətə? Yəni, bunlar, deməli, nədir, albalılıqda ev çikiblər, ev alıblar, sonra onu biraz artırıblar, neyiniyiblər. 35 min evi qiymət qoyulur. Devlətlə, qanunla? Qanunla. Neçə vaxt icra eləmir qanunla? Məhkəmə də ikidə bir hissəsini ona verib, həmin o pulun. İkidə bir hissəsini buna verib. Ona görə ki, evin çıxarışı yoxdur. Bəli. Deməli, buna düşüb 17.500. O 17.500-ü buna vermir. Neçə vaxtı vermir? İcrası da alıb vermir. Həbsi var uzatmaq vaxtına görə? Məsələn, 22-ci ilin iyul ayında qətnamə çıxıb. 21 il keçir, 1 il vermirsə, ucu birinci həbs olunmalıdır. İcra probat 11 aydır. 11 ayda icra probatı Xəzər rayonunda hara baxır, məni göstərin, hara baxırsınız? 11 aydır bu xanım, 17, bu deyəki 1000 manat biri borc olsa, o deyəki gedirsiniz, stop qoyursunuz ölkədən çıxmağına. Mənim sağ tutmuşdurlar, valla mənim borcum olsa. Bu deyəki bizi gəlib tutmuşdur. Bu adamın, verin mənə o kağızı xanım oradan. Verin mənə. Xəzər rayonunun, verin mənə. Al, bunlar hansına al. Qətnaməyə bax, qətnaməyə. Şəfiqə xanım, qətnamə. Qərarı aldım, arayış yox. O deyil, qətnamə o birisidir. Qətnamə sözü yazdı. Bir saniyə, Afşinun rayon ikinci səhifədə olur. Axırda, axırda nə qədər soruşdu olur? İddia, harada qətnamə? Qətnamə rəsmi, deməli, iddia qalan hissəni rədd edilsin o bəzi hissələrdir. Ödənilmiş dövlət rüsumu iddiaçıların özünə aid edilsin. Qətnamənin aliment tutulmasına dair hissəsi dərhal icra edilsin. Qətnamə rəsmi qaydada verdiyi gündən bir ay müddətinin Şəki Apellyasiya Məhkəməsində verilə bilər, verilməyib. O 500 manat borcu var şeydən, alimentdən. Alimentdə o vaxtdan da qalıb bura. O birisi qətnaməni götür. Aha. Hakim Cavid Sultanovun çıxartdığı qətnaməyə əsasən iddiaçı Əliyev Şərqiyə Əhliman qızı Cavidi Əliyev Vüsal. Vüsalın şəkilini verin ora. Vüsal Məzahir oğlunun birgə niyyət dövründə əldə etdikləri Əliyev Vüsal Məzahir oğlunun mülkiyyətində olan Bakı şəhər Xəzər rayonu Buzovna qəsəbəsi Albayıq yaşayış massivi Nə Əliyev küçəsi ünvanda yerləşən fərdi yaşayış evinin tikintisə çəkilmiş 35 min manat pul vəstəsinin 2-də 1-i hissəsi üzərində iddiaçının 2-də 1 hissəsi Cavidin mülkiyyət hüququna tanınsın. Tikintiyə çəkilmiş xərcin yarısı, yəni 17.500 manat Cavidi Əliyev Vüsal Məzahir oğlundan tutularaq iddiaçı Əliyevə Şərqiyə Əhliman qızına verilsin. Qətnamə tərəfindən Rəsmi qayda verdiyi gündən bir ay müddətinə apellyasiya verə, bir il keçib. Hörmətli Xəzər rayon və Şəki rayonu Şəkiyə verilməyib. İcra probasiyası, Məzahirin hansı ala gözünə aşıq olmuş ki, Vüsalın ki, külli miqdarda, 1000 manatdan artıq pul külli miqdarda. Külli yox. Külli miqdarda pul sayılırdı. 7 mindən yuxarı xeyli miqdardır. Xeyli miqdardır. Ondan da yuxarı külli miqdardır. Ondan yuxarı da 17.500-dür. Xeyli miqdar, olsun xeyliyə külli. Bu deyək, hansısa bir vergiyə 500 manat borcumuz olsa, gəlib evdən çıxardacaqsınız bizi. Siz neyiniyirsiniz? Bu qadın bura niyə çıxmalıdır? İndi ələyəqə çocuğu Füzun Xəzər rayonu zəng vuracaq ki, niyə burada danışır? Biz başqa işlərimiz var. Başqa iş nədir? Başqa iş nədir? Gedin, çıxardın evindən, qoyun, banka borcu olsa bu dəqiqə hər hansı bir banka, çıxardıb küçəyə qoyacaqsınız. Hansı bir banka borcu olsa yolda maşınını əlindən alacaqsınız vətəndaşın. Və niyə bu işə baxmırsınız ki, Azərbaycanın məhkəməsi bu qərarı verib, Əliyev tarix heç kimdir? Niyə işimizi görmürsünüz? Həll olunacaq, amma niyə bizdən qabaq həll olunmur? Axı, bizim Ədliyyə Nazirimiz, məhkəməmiz çox şəffaf işləyir. Və niyə insanlar gəlməlidirlər, sonra bu xanım yem olmalıdır. Bilməyən hansısa bu ortalıqda gəzən saytlara müsahibə verməlidir. Deməlidir, görürsünüz, icra axı, bəzi xaricdə oturan dırnaq arası blogerlər, icra probasiyanın hara adiyyat olduğunu bilmirlər. O deyiqə basırlar ki, bu filan yerə, bu devlətdir, bu bir qurumdur. Ədliyyə Nazirliyinin içərisində yaranan bir qurumdur ki, hansı ki, məhkəmə ora göndərir. Qətnamələrin icrasını. Və yenə də başlayacaq, dövlət dövlət, işimi gördü, pul alırsa, ne buna görə? İşimi gör, iş kimdədir, sənin icraçın kimdir?
Ben icraçım Ağdaşdadır. Adı nədir icraçının? Abbasov Mahir Qudratoğlu. Abbasov Mahir Qudratoğlu, nə işlə məşğulsuz? Mən bir aparıcı kimi, bir jurnalist kimi, MTV-nin kanalının bir layihə rəhbəri kimi soruşuram. İşinizin adı nədir? Niyə bu kişinin Azərbaycan bu kişini hep birinci çağırtmamız 6 aydan sonra mütləq çağırmalısınız. Bu birinci dəfə verməyəndə cərimə olmalıdır. Dövlətə pul köçürməlidir. 6 ay niyə? Qətnamə qanunu qüvvəsini alır, icraya yönəlir. İcraya yönələn kim onu çağırmalıdırlar. Bir həftə xəbərdarlıq verməlidir, 7 gün. Ondan sonra o bu xanımın əmlakı var orada, öz cehizi var. Öyle. Bu oğurluq sayılır. Yəni mənimsəmə sayılır bu. Siz necə bu qadının cehizlərini verməyə bilərsiniz? Lotusunuz siz misal? Siz nəyi kimə nə göstərmək istəyirsiniz ki? Məmur məsuliyyətsizliyidir də, baxın. Bir zəng vurun bizə, deyin ki, mən həccə bilirəm bunu eləyim. Deyin, mənə görüm. Yoxsa ikinci dəfə həyat qurduğumuz həyat yoldaşımızın bir-iki dənə qohum əqrəbəsi ola bilər, icra hakimiyyətinə satdı, orada burada işləyir. Yox, heç kimi yoxdur. Heç kimi yoxdursa, onda dərəbəyliydi. Adamı olan heç belə işlər görmür. Bir ildir. Bunun üstünə əslində, ona görə bugün Şəfqə xanımdır, mən istəmirəm aliment fondu açılsın. Devlet öz büdcəsindən, devlet öz büdcəsindən verəcək bu avara kişilərə aliment fondu. Alimenti qaldırın da Şəfqə xanım, eləyə bilərsiniz. Eləyərəm. Alqışlar Şəfqə xanımı. Bugün verilişdən sonra Şəfqə xanım ofisə gedəcək. Gedin, Şəfqə xanıma bir dənə itibarnamə verin. Aliment uşaq başı 230. 220 manat. 220 manatdır. Gələn aydan 2 uşağa 450 manat pul verəcəksiniz. 440 manat pul verəcəksiniz. 250 manat yox. Verəcəksiniz bunu. Bunu da sizdən təzədən məhkəməyə lazım olsun Şəfqə xanım verəcək. Hələ bir il gecikmə faizini devlet sizdən almalıdır. Devlet gələ belələsin, faiz qoysun. Türkiyədə belədir. Devletin qoyduğu qanuna zidd olanda faiz verirsən. Bax, olsa onda biləcəksiniz ki, nə var? Bizdə var Şəfiqə xanım belə bir şey, faiz. Qətnamənin icrası da orada icra olunmasa ama tədbirlər var. Amma bu yəni məmur məsuliyyəti. Amma Türkiyədə cəza var, doktor. Cəza var da pulun üstünə pul gəlir. Cəza var, həbs var. Xəzinəyə gedir özdə. Bunu eləmək lazımdır ölkədə. 40 manat eləmək lazımdır ölkə kəmər bağlamağı. 400 manat eləmək lazımdır. Varlı da bunu verməyəcək, əri yanacaq ki, 400 manat mən niyə verim buna? Düzdür, mən də bağlamıram hər dəfə, yalan deməyim ki, mən bağlayıram. Amma mən haqqına danışıram. Mənə bayaq xanım deyir ki, xanımı göstərir. Onun oğlanları bilmir o bura çıxıb. O əlaçsızlıqdan bura gəlib. Nə qədər şər böhtan yaxacaq xanıma, deyəcək, nəyə görə uşaqlar da atı ilə görüşürlər. Uşaqlar atı ilə görüşürlər, amma atı boşanıb da. Nəfər? İçki içir, bütün gün içir. İndi bəs o birisi xanımın yanında içki içmir. İçsində onda nə var ki? Olur, mənim də dedəm içibdir, indi içənlə boşanırlar. Yox, heç, hər şeyi də bilmir. Yox, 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 mənim üzr istəyirəm. Bax, qarım, bir dəqiq. Hamı qurban olub, hamı buna dözməli deyir. Yox, yox, səhv danışırsan, buyur xanım. Səhv danışırsan. Siz sən mi danışırsınız, mən də səhv danışırsam. Bax, bu xanımın üzündən gözündən abur yağır. Bu xanıma mən, Elçin. Mən burdan qabaq da rəngiləm. Mən Elçin, bu xanımın üzündən gözündən abır tökür. Yadındadır bura bir nəfər gəldi bu yaxınlarda. Bu kişinin də üzündən. Bu yaxınlarda bir nəfər bura gəldi. Mən bu kişinin üzündə bir kişi oldu. Mən bura bir nəfər gəldi, mən barmağımı çişlədim. Mən girəndə içəri geyim tərzinə baxdım, hər şey. Bu xanım səsi çıxmır. Xanım, hərbi sizə şiddət edirdi. Döyürdü sizi. Ona görə ayrıldınız. Valideynləriniz var. Nə edirdiniz? Üstümə bıçaq çəkir. Qardaşınız var. Demisiniz bir dənə zədəsi varmı? Deyirsiniz üstümə bıçaq çəkib. Bax, bir dənə iynənin ucu qədər zədəsi varmı? Onu müdafiə eləmirəm, ha. Sən nə danışırsan, Elçin? Şəfqə xanım, nə danışırsan? Heç kim ayranına turş demədi. Şəfqə xanım, sən axı şiddət görən xanımların yanındasan. Yəni, abırlı xanımların. Bu xanım gələk mütləq bıçaqlanıydı mı ki, ərin tuturaydı? Mən demirəm, mən bax nə bu xanıma görə, övladlarına görə haqqı verməlidir. İki dənə oğlan böyüdür, oğul böyüdür. Azərbaycanda kimi dindirirsən, qardaş? Deyir ki, ərim içən idi, ərim narkoman idi, boşandım. Boşan, narkomandırsa boşanmalıdır. Narkoman bugün evindən qızıl oğlayar satar. Üzür istəyəm ifadə edir, sabah arvadını qızla görə satar. Narkoman yiyir. Narkoman kişi ailəyə baxa bilməz. Baxar. Amma baxım necə baxar. Qadınlar yəni iki dənə söz tapıblar da. Əri içən də deyir, içən də deyir. Bir dəqiqə, üzür istəyəm, bir dəqiqə. Agresiya ilə danışmayın. Bir dəqiqə, agresiya ilə. Şəfqə xanım. Bəli. Qanunla, vüsal, nə ki, qanunun hansı maddələrini pozub? Bu dəqiqə. Vüsal məhkəmə qətnaməsini icra eləmir. Deməli, o qətnaməni icra eləməlidir. Ona görə də 306-cı maddədə nəzərdə tutulub ki, qətnamə icraya yönəlir. Bir dəqiqə, eləməyibsə cəzası nədir? O, deməli, 3 il həbs cəzası orada var. Bir, ikincisi, mən demək istəyirəm ki, yəni, bir axları siz dediniz ki,
necə deyim, bu içmək nə bilim nə belə elə. Əgər bu kişi ailədə belə narazılıqla salırsa, içirdisə, evlatlarına, həyat yoldaşına qarşı pis idisə, bu uşaqlar atasına niyə bağlıdır belə? Bağlıdır deyəndə gedib görüşürlər. Niyə görüşürlər? İndi bəlkə pis atanı uşaqlar qəbul edir. Hərcə ana oldu, pis ki uşaqlara baxır. Ata getdi, bir ilə arvad aldı, gətirdi evə. Ana oldu pis. Mən anaya pis dedim. Mənim anam atamdan ayrılıb. Bir dəqiqə. Məni maraqlandırır ki, mənim uşaqlar mənim analarını niyə tərəfindədir? Bir dəqiqə. Mənim anam Qaraçuxurda böyüyüb. 104 nömrəli məktəbdə oxuyub. Atamla eyni məktəbdə oxuyub. Atam mənim anamı məktəbdən gələndə həmişə daşlayırmış. Anamın zəhləsi gedirmiş atamdan. Allah rəhmət eləsin atama. Allah rəhmət. Amma mənim atam anamdan ailə qurub və atam anamı çox sevib, qısqanıb. Mənim anam musiqi müəlliməsi idi. Gedirdi Bakı toylarına. O vaxtı qadın palatka toyları, qarmon çalırdı. Pul yığırdı. Özünə o vaxtı angorka kofta alarda atam anamı döyürdü. Deyirdi ki, sən niyə angorka kofta giyinirsən ki? Sabah deyəcəklər ki, Tahir avtobus şoförüdür, neft daşlarında işləyir. Arvadı niyə angorka kofta giyinir? Çünki sovet vaxtı olmazdı. Atam sovet vaxtı mənim evimə o vaxtı videolar var, təzə çıxmışdı aparatlar, üstdən bağlanırdı. Kaseti qoyurdum, üstdən bağlanırdı, ağ rəngi. Mən çıxıb bayırda bunu demişdim, atam mənim az qalırdılar, polis şey, sovet vaxtında belə şeylər olmazdı. Mənim atam çox qısqancı olurdu və anam müəllimə idi deyə. Anam dözdü. O vaxt ev belə verilmirlərdi. Elə bir növbəyə dayanırdı. Anam da neft daşlarının mədəniyyət sarayında işləyirdi. Ev verəndə atam icazə verdi. Bizi iki otaq ev verdilər. Bir mənə görə, bir anama görə. Anam ayrılsa da mən atamı görürdüm. Və mən ölənəcən də atamı gördüm. Onun nə adiyyəti var ki, indi mənim anam, atam öləndə... Bəlkə də onda arvadı sağ idi Ceyranda Əhmədli. Mənim anam ondan çox ağladı Almaniyada. Ki, vay, Tahir öldü, yazıqdı. Belə oldu. Analığım öləndə mənim anam ağladı. Analığım, anam ağlayırdı. Bunun nə adiyyatı var? Bu qadın İraq olsun. Bu qadın boşansaydı, uşaqlarına baxmasaydı, ərə gitsəydi, həyatində səhv olsaydı. Mən deyərdim, Vüsal Əcəb idi. Nə olsun, boşanan ərə gitsəydi. Şəfiqə xanım, bir dəqiqə. Bu Vüsalın arvadı indiki həyat yoldaşı. Necə bu qadının cihiz? İzlərində özünü xoşbəxt bir ailə görür. Necə özünə sığışdırır? Qəbullanmaq istəmirik ki, bir şey qəbullanmaq istəmirik ki, əgər dava varsa, burada bir tərəf təmiz olaraq günahkar deyil. Hər iki tərəfdə günah var. Neyiniyirdin? Ərimlə dava edirdin evdə bütün günü. Biz bilənmərik, Tarıq bəy. 60-40% olur. Lap dava edirdin. O kişi o uşaqların haqqını verməlidir, hər şey eləməlidir. Ama hər şey olursa da köklənmə var. Buyur. O şiddətə normal baxır, həm əsli deyim. Bu adam yoldaşının... Bir adam ki, çıxıb deyək ki, efirdə arvadıma bir dənə şapalaq vurmasın. Yalan danışam birəmdən, indi olub 15-20 dəfə, 2 dəfə əlbə aldırmışam, öldürə susun məni. Olmaz, Tolik, bir müsaadə. Hansı zamanda yaşayırıq? Buyurun, müsaadə et abi. Zamanıya dəxli yoxdur. Baka, bu adam ayrıldıktan sonra yoldaşına haqqını verməmiş. Yanlış mıyım? Yanlış mıyım? Bilmiyim, yetişir. Demirsen paltarımı götürüm, evden giderim. Şimdi, böyle bir adamı sen iş yerinde çalıştırır mısın? Yok, çalıştırır. Bak şimdi, soruma cevap ver lütfen. Çalıştırır mısın böyle bir adamı? Yok. Niye kadına sen niye ayrıldın bu adamdan diyorsun belki ki? Belki kadınla bizim görmediğimiz bir dağ çekip ki ne dağı? Bizim, bizim görmediğimiz birçok şey görmüş ki kadın ayrılmış. Kişi evlatların hakkını vermelidir. Ama biz burada hanımı meleği eleyip onu şeytanın bir yerine... Bir deyin ki hanım meleği diyor, yaxşı adam. Hanım meleği diyor o kişidir. Hanımın adına kredit götürəsən. Ve krediti kişi olan bəndə. Verməyəsən və bu günəcən oyu dəsin və o evə arvad alıb gətirəsən. Bu üzr istəyirəm sizdən ifadəmə görə. Əgər bu kişilikdirsə, mən elə kişi olmaq istəmirəm. Mən əgər arvad çoxuna bir dəqiqə ev ki, mən bugün əgər, o düz deyir, bax, bugün özünə hörmət edən oğlan arvadının çoxuna yaşadığı evdə. Bax, mən ona oğlanlarından çəkinə-çəkinə danışırım ki, 16 yaşı var. Sən deyirsən, uşaqlar böyüyüb, 2 il bundan qabı, neçə illə ayrılmışsınız? 2 ildir. 14 yaşında biri olub, 12 yaşında biri. Bu gedə-gedə böyüyürdü uşaq. 16-17 yaşında oğlanı anasının gözünün qabağında vursaydı, oğlan atasının əlindən tutsaydı ki, anamı vurma, o oğlunu vursaydı, arada pərdə götürülsəydi və oğul ataya cavab qaytarsaydı, İraq olsun, ölüm hadisələr olub, gedib anasına görə atasını öldürən adamlar var. Anasına görə gedib silah çəkib atasını öldürüb ki, bilib ki, ata anaya xəyanət edir və qadın deyib, eləmə. Uşaq götürüb atasını öldürüb. İndi bu nədir, bu yaxşı idi? Mən icazə versəniz, reklam arası mənim, çünki Tarıq bəy nəyə demək istəyirəm, mənim Ağdaşla əlaqələrim çox sıxdır. Bildim. Məzahirin oğlu Vüsalı tanıyanlar bizə zəng vursunlar.
Lap deseler ki bu kadın pis kadın da. Estağfurullah. Bir dese demirik. Bacım olsun bir dakika. Bu ölçü kanunla tənzimlənir. Bu evin pulunu ver, tanıma. Pis adamdı, dinen pis idi. Sen mənə yığıb müsal desen ki bu pis idi. Sen kanunu olsuz da geç tez. Əməl eləməlisən. Mən sizin günahkar deyil. Mən demək istəyirəm ki, Azərbaycanda bir adətlərinə formalaşıb. Kim boşanırsa deyirəm içəri. Mən sizin sözünüzü o qəribçiliyə salıram bir siz niyə? Bir kişi ailəsindən boşanırsa mədəni sürətlə boşana bilər. Bir xanıma borc qoymaq. Bir evin 11 aydır ki məsuliyyətsiz məmur, yəni məsuliyyətsizliyindən bu xanım, əgər bu xanımın belə yaxşı belə bir başı, yaxşı hər bir şeydən başa çıxsaydı əgər, o haqqını tələb eləyərdi. Bu günah haqqını da tələb eləyə bilmir. 11 aydır, 2 ildir də ki həyat yoldaşı onun hər yaşadığı evdə başqa bir xanımla yaşayır. Yəqin ki, məzahir, Vüsal yəqin indi bu saat hal-hazırda, indi biz burada olduğumuz müddətdə ikinci xanımına bıçaq çəkir. Olcay Turgut getməli olar, çünki onun bir ağır xəstələri var. Birisi də Olcay bəyin işi biraz çox belə müqəddəs işlərdəndir. Bəbə ola bilər olsun, bu dəqiqə bir saatdan sonra Allah şükür. Amma son zamanlar ən çox verilən suallardır ki, uşaq olmadığı halda ilk təyin olunan müayinə doğrudan mı ekstra karponal müalicədir ki, iğnə gəlir, yoxsa bunun bir etapları var ki, uşaq 5 ildə, 3 ildə olmur, nə inəməliyik? Bir yıl geçtikten sonra buna biz sonsuzluk diyoruz. Sonsuzluk diagnozu koyduktan sonra kişide mi problem var, hanımda mı problem var, borular mı bağlı, nedir problem? Bunu baktıktan sonra bunun halli, basit halleri var aslında. Çok çözümleri basit. Ama eğer artık işin içinden çıkılamıyorsa, ben hep şey diyorum, son gülledir. Ekstrakorporal malice. Son. O, tabii ki. Ondan öncesinde ne olabilir? Uşaklık boşluğunda problem vardır. Histereskop yaparız. Borular kapalıdır, bağlıdır. Onu açarız. Veya ovülasyon problemi, yumurtlama problemi vardır. Çok basit haller var onun. Yani halletme şansı var. Onları çözdükten sonrasında zaten çoğu uşak sahibi oluyorlar. Olamıyorsa o zaman. O zaman baktığımızda biz binlerce ekstrakorporal malice merkezi görmeliyiz. 4-5 tane var. Neden? Doktor, bu en çok uşağı olmayan hanımlarda hansı hastalıklar çıkır ki başka hekimlere gidebilirler? Onu mesela şu muayene edebilir misiniz? O mesela çünkü geçen bize hanım geldi. Bakan kimi düz ki onun bir hastalığı var. Ne var idi orada? Onun aldığı. Miyom, evet. Ne? Miyom. Miyo. Miyonu aldınız dediniz, hemen baktınız. Niye başka hekimler bunları görmür ve o mu fesat yaradır? Çünkü bölgelerimizden en çok hanımlar gelir. Soyuq suyla çiminler, ne bileyim, soyuqda olurlarsınız. Bu hastalıklar oradan mı ileri gelir? Soğuk suyla filan çinmekle değil. Enfeksiye deniyor, yok veduline deniyor. Bunlar aslında boş şeyler. Çünkü neden? Enfeksiyon dememiz için, bak şunu yattan çıkarmamak lazım. Bütün her durum için, sadece kadınlar için değil. Enfeksiye teşhisi koymak için 38 derecenin üzerinde ateş olacak. Bir odak olacak ve o an hastamız bir yerlerinde bir problem olacak, görülecek. Onun haricinde normal gidiyor insan, bende enfeksiye var, tedavi var. Enfeksiye olması için bir kere ateşin olması lazım. Ateş olmadan enfeksiye olmaz. Kişilerin burada rolü yoktu dostum. Var kişiler. Ham atır kadınların boyunu, kadına göre olmuyor. Biz kişiler ne gider? 25% kişide problem var. Ya da 30% kişide problem. 70 kadında. Hayır. 25-30% kişide, 25-30% kadında, geri kalan 30% ikisinde de olabiliyor. Veya hiçbirinde olmuyor. Ha. Yani idiopatik dediğimiz. Sonuçta herkes burada eşit ve bazen geliyorlar, diyorlar ki bize, bende mi sorun, onda mı sorun? Yani bu sorunla değil. Bu dediğim gibi oluşan embriyo, oluşacak körpe hem anadan hem atadan gelecek DNT ile oluşuyor ve bu aralardaki problemleri çözmek bizim görevimiz. Bu yumurtlama problemi varsa yumurtlama problemi, eğer köçmesinde, embriyonun yerleşmesinde problem varsa, yani uşaklık boşluğunda problem varsa orası. Yani biz bir şekilde aradaki problemi halletmek için varız. Ama bazen neden diyorsunuz? Mesela endometrium kalınlığı normal mi değil mi? Normal, ama içinde düzensizlik var, miyom var. Baskı yapan miyom var. Bunu bizim halletmemiz lazım ki oraya yerleşen embriyo körpe olsun, uşak da olsun. Telefon nömrələrini Olcay bəyin görürsünüz və doğrudan da belə problemlərimiz varsa deməyin ki, mən 3 dəfə başqa həkimdə olmuşam. Yox, ümid itmir. Biz reklamlara bağlanırıq. Reklamlardan sonra buradayıq. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mama ginekoloq Olcay Turgut, qüsursuz nit korreksiya mərkəzi, Aid Qrup xaricdə təhsil mərkəzi, Soluna reabilitasiya mərkəzinin və Refleks tibbi reabilitasiya mərkəzinin sponsorluğu ilə ümidlə gəl, davam edəcək.
Verişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, reflektik sinir xəstəlikləri, panik atak, demans, Parkinson və nevrozların müalicəsini həyata keçirdir. Siz də bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050-354-9675, 055-332-5246. Amerika Ortokeratologlar Akademiyasının üzvü peşəkar oftalmoloq cərrah Günay xanım Əliyeva ilk dəfə Azərbaycanda miyopiyanın qarşısına alınması üçün linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatını, endoskopik qaş gərmə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050-850-85-00. Sonsuzluğuna bağlı ailəvizdə problem varsa, heç tərəddüd etmədən 9 ildir Azərbaycanda fəaliyyət göstərən uzman doktorumuz Olcay Turqut sonsuzluğa son deyərək kampaniyasını davam etdirir. Sonsuzluğun müalicəsi dərman daxil 2800 manat təşkil edir. Uzman doktorumuz Olcay Turqut bütün növ qadın xəstəlikləri yanaşı açıq və qapalı əməliyyatları da peşəkarcasına həyata keçirdir. Sizin də evinizdən evlad səsi gəlmirsə, heç tərəddüd etmədən uzman doktorumuz Olcay Turquda müraciət edə bilərsiniz. 055-462-0171 Qüsursuz İnkorreksiya Mərkəzində logopedlər, kəkələmə mütəxəssisləri, psixoloqlar, refleksoloqlar, İrandan dəvət olunmuş düyü bütünləmə mütəxəssisləri, xaricdən gətirilmiş aparat və testlərin köməyi ilə autizm, serebral iflic, Down sindromu, psixoloji və nit inkişafı ləngiməsi kimi diaqnozların müalicəsini həyata keçirdir. Defektoloq logoped Esmira Qafarova pasientləri özü qəbul edərək onlara fərqli proqramlar tətbiq edir. Gənclik filialı 055-485-7525, Sumqayıt filialı 050-288-32-32 və Biləcəri filialı 070-485-75-25. Aid Group dünyanın ən böyük xaricdə təhsil şirkətidir. Aid Group artıq dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və s. Yalnız atestatınız varsa, xarici dil biliyiniz yoxdursa, xaricdə təhsil alıb ölkəmizə dönən, kariyeri həyatında uğur qazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Group-a müraciət edə bilərsiniz. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasientin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Rehabilitasiya Mərkəzini seçin. Ünvan Novxanı, əlaqə nömrəsi 055-838-1575 050-838-1575 Tibb elminin və yüksək texnologiyaların nailiyyətlərini özündə birləşdirən Avropanın yeni nəsil reabilitasiya avadanlıqları ilə təchiz olunmuş Refleks Reabilitasiya Mərkəzinin peşəkar həkim heyəti Azərbaycanda yalnız bu mərkəzdə olan avtomatlaşdırılmış reabilitasiya avadanlıqları ilə qısa zamanda pasientləri aktiv və sağlam həyata geri qaytarır. Bütün növ travmaları, oynaq xəstəlikləri, neuropatiya və osteoporoz, skalyoz, kifoz və lordoz zamanı Refleks Tibbi Reabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Duruşunuz dik, yerişiniz düz olsun. Nəriman Nərimanov rayonunun İsmail Hidayətzadə 7A 050-250-5619 Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu Oftalmoloq cərrah Günay Əliyeva Uzman doktor mama ginekoloq Olcay Turqut Qüsursuz nit korreksiya mərkəzi Aid qrup xaricdə təhsil mərkəzi Soluna Rehabilitasiya Mərkəzinin və Refleks Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə gəl, davam edir. Maraqlıdır ki, ana nə deyəcək? Ola bilər sabaha saxlayaq mən cananı, düzdürmü? Bir araşdıraq görək, sabah qoşarıq. Şərqiyə, televiziya biraz böyük yerdə nə mənada burada? Bax, görürsünüz, biz sizin yoldaşınızın şəkilini bir dəqiqə tapdıq. Və mənə maraqlıdır ki, sabah kimsə zəng vurub sizin ailəviz haqqında mənfi bir fikir bildirə bilməz? Atamanın barədə? Yox, sizinlə Vüsalın ayrılmağı barəsində.
Yok, deyirlər desinlər yani. Mənim üçün heç bir problem yoxdur. Yox, mənə bana nə deyirsiniz Aysin? Aysin nə deyirdi dünən? İş yoldaşınız da bizə yazıb, indi filə baxıb ki, əzab görmüşsünüz, şiddət də görmüşsünüz. Amma mən bilirsiniz, elçinin bir dənə şeyinə biraz, necə deyim sizə, razı oluram. Mən əslində içki içər kişi hamı evdə içir, mənim də atam içirdi, hamı içir. Yəni, içib küpəsinə girmək lazım deyirdi. İçməyin də bir dərəcəsi var da. Mən nəyi demək istəyirəm? Olmazdı ki, bir valideyn var da, sizin də axsaqqalınız var, onun da var. İki oğul böyüdürsünüz də, sabah buna gəlin alacaqsınız, ata lazımdır, gəlib xeyir dua verməlidir. Yəni, atadır da, bu başa düşürüz. Bıçaq nə qədər sümüyə dirəndi ki, boşanmağa qərar veririz. Yəni, bu nə zor idi ki, mütləq də ki, mən boşanıram. Bir əlavə eləyə bilərəm. Yəni, vaxt vermədiyiz. Xanımdan qabaq bir əlavə eləyə bilərəm. Xanım dedi ki, məndən ayrılan kimi dərhal ailə qurub. Dərhal ailə qurub. Bu adam bu qədər içkiyalı dövçüsü olsaydı, mən düşünürəm. Elə gecə günü özü... Gəray var idi, bizə gəlmişdi. Bunun başı qarı çağırdı içməyə. Ola bilər ki, vəziyyət o qədər kulminasiya nöqtəsinə çatıb ki, qardaş elə bilir ki, o da hikkəli bir addım atıb. Mən onu müdafiə eləmirəm. Bəlkə də, əgər tez evlənibsə, variant, burada iki variant var. Variant bir, ola bilər ki, əvvəldən var. Çünki həmin xanım deyir ki, biz boşanan kim o evləndi? Yox, yox. İndi mən bura yazılan, nə oldu atmadınız dən şəkdir? Bəli, bəli, tanıyıram. Atın oxumalıyam. Bir yerlimiz deyilə, rayonlarımızın. İllər də ondan bərabərdir. Hə, düfsüyü də ona görə elə yalanan ki... O xanımla bunu dəyişirmiş, evdə o xanımla görüşürmüş. Və bura yazan adam, ya atın da ürəyim sıxıldı da 15 ilin bir ailəsi birdən-birə boşanmanın səbəbi böyük olmalıdır. Yeganə xanım, bir xanım yazıb, tək içkiyə görə deyil. İndi təcavüz düz sözdür, hər arabada arasında təcavüz olmur. Amma zorakılıq görür, bıçaq çəkilir boğazında, Xəzər rayonunda, Ağdaş rayonunda ərizələr var, şikayət ərizələri var, bir dəfə olmayıb, çox qəddarlıq görüb, yəni ki, çox əziyyət verib buna deyil. Yəni ki, heç bir qadın, mən bir söz deyim sizə. Niyə? Niyə xəyanət var imiş da Şəfqə xanım, niyə? O deyə evlənib də sürələsin. Nə xəyanət var imiş, çoxdan boşanı idi da. Boşandı da. Şəfqə xanım, deyir ki, bu indiki aldığı qadından neçə illərdir münasibət olub, ona görə bunu incidir. Ay tarifi, o illəri bilirdi, neçə illər. O gördü ki, o əri buna xəyanət edib boşandı. Dözə bilməkdə Şəfqə xanım. Yox, Şəfqə xanım. Dözə bilməkdə. Ailə dağıtmaq uyudu hasantı ki. Boşandı da yenə. Yox, axırda məcbur oldu. Necə bıçaq tutdu? Düzəlmədi də, düzəlmədi. Yox, Şəfqə xanım, siz bilmirsiniz. Adam nə qədər şans verər insana ki, Şəfqə xanım, qurban ol. Hakim də. Mən o xanım ailəsini dağıtmaq istəsin. Vəfa xanım, üzr istəyirəm, hamımız indi oxunmuş adam var burada. Hakim də ən qəddar cinayətkar, hətta adam az yaşlı zorlayıb, onun haqqında 50, yəni hakim beynində öcəyib buna tutub, ay ki, ömürlüyü alacaq. Hakim bana deyir ki, son sözüydü. O son söz, hakimin beynində olan fikrinin 70%-ını dedim, 30%-ını dəyişə bilər. Yəni, ömürlüyü verirsə, 25 il verə bilər bir sözlə. Bu adam da günü-günə satıb, deyib belədir, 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 bəlkə nələ şeytana, dözüm, bax. Hələ qızının müsahibəsini görməyib. Uca reklamda fikir verirəm ki, fikrindən daşınır. Qızına olan sevgini ürəyindən salır. Niyə? Çünki bu qızına görə əziyyət çəkib. Əllərinə baxın onun. Əlləri qabar bağlayıb. Bu bütün günü, bu üç gün, bu yegən... Oqqı da Mərd xanım idi ki, bu yalnız dünən biz buna yol pulu vermişik. Bu neçə vaxt gəlib, bir maat da bizdən pul almayıb. Baxın, və görəndə ki, evlad biveş çıxır, naxələf çıxır. İnsan içində olan məni var, ha. O mən qalxanda adam deyir, hə, evladdan da tapara, ha. Həyat bir dəfə verilir mənə. Mən özümə niyə söz vermişəm ki, çox əsəbləşmirəm, özünüz fikir verirsə, az. Mən özümə deyirəm ki, ay al, mən niyə əsəbləşirəm? Mən bir gün gedib evdə, Allah rəhmət eləsə, Elçin mənim hər dəfə yadıma düşəndə, Elçin bizim gözəl aktorumuz var idi, Elçin Əmidov. Elçin evdə rəhmətə getdi, üç gündən sonra. Düzdə, məni üç saatdə qoymazlar bunlar. Bütün gün telefonda da gəlib qapımı sındırarlar ki, görəyə böyülü bir yer yox. Amma o bədbəq, o öləndən sonra mən o qədər təklikdən qorxuram. Mən o qədər təklikdən qorxuram. Amma mənim içimdə bir mən var. Deyirəm, mən niyə əsəbləşirəm? Gedir daha xarəyindən özünə. Hər şey yaxşı olacaq. Özləri də başa düşəcəklər ki, mən də onlara imkan verirəm. İndi bu da anadır. Bu da qadındır, iki oğul Elçin, bizə nə çətində oğlan böyüdmək. Mən anamın başına itin zülümünü açmışam. Özümü kəsmişəm mobil telefona görə Elçin. Mobil telefona görə evlənməyi videom var ya 19 yaşında. Özümü kəsdim ki, ayən almazsa mənə bu qızı.
Didersen özüme bir şalvar alabilirsin. Hayatta toy elədi bizə. Yəni, bugün valideynlər gördünüz ki, oğlunuz sizə deyir ki, evləndir, bacı, de, rədd ol, çıx ged evdən. At bitilini bayra. Mən kaş anam o vaxtı belə eləyəydim. Kaş ki, mənim doğulub eləyəydim, mənə evləndir. Valla, kaş mənim anam o vaxtı məni bundan pis günə qoyardı. Kaş mənim atam gəl, mən atam həyatda bir dəfə döyüb, onları qolum sınıb. Zabratda qohumumuz gilin evində. Amma məndə əziyyət, bu iki oğul böyüdməyə bilirsən nə çətindir. Sabah Allah eləməz, indi bu oğlanlar bilmir buradadır. Sabah gəlcəyin, niyə çıxsın verilişə? Niyə atası qızışdıracaqlar, gördüyün anon getdi, mənə bir abir elədi. Onlar deyə bilməyəcək ki, ay ata, sən arvad almışsan, qucağıma salmışsan, yatırsan. Mən ama kirayələrdə yatıram. Sən mənə pul ver, mən gedim Ramanıda 15-20 minə bir 17 min deyə ev alım, anamla yaşayım. Ana da fəhlə işləyir, ana harasa onun evində işləyir. Gördünüz demisiniz ki, mənim borcumu verin, dövlətin mənə aydığı. Nə deyib? Demişdik apar ver məhkəməyə. Məhkəməyə də verdim, deyir mən çıxmıram evdən. Nə edirsən? Çıxardarıq. Mən sənə söz verirəm ki, dəfələrcə getmişik. Sən deyirsən mənim adıma kredit də götürüb. O krediti necə vermisən? Məhkəməyə ödədi yarı faizi o verir, faiz. Yarı faizi sən, ha? Ödəmədi. Ha. Belə ödədi, ödədi yarısından sonra qətnamə çıxıbdı ki, yəni adınıza bu qədər kredit var. İndi o kreditin Ağdaş... yarısını o verməlidir, yarısını sən verməlidir. Yox, nə qədərdir kredit? Ümumi borcunuz nə qədərdir? 5000 manat götürür. Nə qədər qalıb indi? Faizli zaddı bilmirəm. Qətnamədə dedilər ki, qol çək, ev satılanda o puldan ödəyərsiniz. İndi də siz məhkəməyə verin, Şəfiqə xanım. Faizli bank götürsün, ya. Məhkəmə iddiası qaldırsın. Bank satsın o evi, hərraca çıxartsın. Satılanda da bu hərraç olduğuna görə bu xanım öz pulunu orada qol çəkməsə. O sən qətnamən yoxda ona aid. Sən mənə vermədin ona aid qətnamə. Yox, o qətnamə məndə deyil. Kim nədir? İcradadır. Ağdaş rayonu icrasındadır. Bilgəngah dövründə əgər arvad ya kişi bankdan pul götürürsə, onlar boşananda o pul ikisinin arasında bölünür. Şəfqə xanım, o da verməlidir isə, bu da verməlidir. Biz elə gözəl bir zamanda yaşayırıq ki, bu yaxınlarda sığortanın çıxartdığı, bankların çıxartdığı bir qərar mənə o qədər düz deyə güldürmədi. Əslində düz deyirlər, olmalıdır ki, ölünün əgər borcu varsa, o ölürsə, onu da onun evladısa. Mən düşünürəm ki, xırda borcu olsa o başqa, amma ev alıbsa düzdür, o normaldır. Amma bu deyək ki, ölünü də qəbirdən çıxarılıb, pulunu alırlar. Yəni, bu kişi elə bilməsin ki, bu qızın boynunda tısı yox. İndi bu bankı araşdıracaq, hansı bankı demin efirdə. Lazım olsa əgər, əbi yoxdur, işıq. Biz bunu həll edəcəyik. Amma Şəfiqə xanım, sizdən bir xahişim var. Bu qadın bugün gəlsin, bax burada Bakıda yaşayır, ya bugün ya sabah. Alimenti qaldırın. 450 manat eləyin. 440 manat ikisindən uşaqların gəlsin. Biraz ata da hiss eləsin ki, verəcəyini şahid aliment vermir. 500 manat borcludur. 500-dən də başqa sizə 17.500-də borcludur. 18.000 borcludur. Bunu da icra ilə danışın. Deyin ki, əgər olmursa icra etməyinə görə siz i̇cra burada... İcra Xəzər deyil, icra Ağdaş. Ağdaş rayon. Mən buradan bizim Ədliyyə Nazirimiz, doğrudan da xalqımıza hər zaman ədalətli olmağında, devlətə güvənməyində böyük rolu olan Fikrət müəllimlə və orada olan Səlahiyyətli nümayəndələrdən xahiş edirəm. Biz vətəndaşı belə incitməyə qoymayın. Çünki bugün Ağdaş rayonunun icra və probasiyasının səhlənkarlığı nəticəsində bugün bu ictimaiyyətə gəlir və bu qədər dövlətimizin gördüyü işlərdə hansı balaca bir kölgə salırlar və mən çox xahiş edirəm. Bu adam itməyib, bu adamı tapmaq lazımdır, bu adamı gətirib tutmaq lazımdır, həbs etmək lazımdır, evinə hərraca çıxartmaq lazımdır. Yəni bunu dövlət qaydasını etmək lazımdır. Yoxsa mən gələn həftə bu xanımla bir yerdə öz çəkilişimlə və onun səlahiyyətli vəkili ilə Ağdaş rayonuna gələcək. Və mən birinci buradan Ağdaş rayonu icra hakimiyyətindən xahiş edirəm ki, onların əli çatır ki, onlar desinlər ki, bu məsələ tez bir zamanda əlini tapsın. Çünki bu xanım bu həftə əlini tapmasa, biz gələn həftə çəkilişlə ora gələcək. Bu bir xəbərdarlıqdır. Niyə? Çünki bölgələrdən bugün telefonumuz susmur. Bütün bölgələrdən, icralardan, probasiyalardan şikayətçi deyirlər. Eləmirəm, deyir. Bir xanıma deyir ki, ağlın olaydı, ərindən boşanmaz. Sənə nə var, qardaş? Sən kimsən? Səni ora devlət məmur oturtdurub ki, maaşı alasan, hakimin, devlətin qərarını icra eləyəsən. Qadın var, mənə zəng vurub ki, gedmişsən, rayonun adını elə demirəm, deyib ki, Fərri arvad olsaydı, ərindən boşanmazdın ki, dərimi içir. Sənə nə var? Bəlkə, sabah sənin arvadın boşanacaq elə. Sən qalasın küçələrdə. Tarık Bey. Sizə kim bu ixtiyarı verib vətəndaşı belə incidəsiz ki? Hansı haqla? Qadınlarımızı bəli, çox əzilir. Qadınlar, qadın. Siz doğan ana da qadın deyir. Bu nə deməkdir?
Bəstirin qurbanı mı bu? Mən bir dəfə... Birinə dedi, burada Leyla'ya dedi, bir dənə icra probasiyadan ki, Gürcüyə getməyəydin, ona gördü alimentu. Sənə nə var? Kimsən ki, sən kiməsə məsləhət görəsən ki, Gürcüstanlı vətəndaşı ərə getmək ya da kiməsə. Bu şəxsi insanın konstitusiyada var ki, şəxsi həyat toxunulmazdır, özü bilər kimə ərə gedir. Sizin işiniz nədir? Gedin, tutun qulağından dinə alın. Ona görə çox xahiş edirəm. Adı nədir sizin o icra probasiyada olan? Abbasov Mahir Qudrətoğlu. Abbasov Mahir Qudrətoğlu. Ağdaş rayon icra və probasiyanın işçisi. Sizin borcunuzdur bu xanımın işini icra etmək. Buna görə siz devlətdən pul alırsınız. Ağdaşda qalstuk giyməklə, gəzməklə deyil. İşimi eləyə bilirsənsə, qardaş, elə. Bacarmırsanız, ged rəhbərliyindən ki, mən bu işləri görə bilmirəm. Bunu başqa icraçıya verin. Çünki mən bunu bugün dediyim, bu sabahları lazım olan yerə çatacaq və sənə deyəcək ki, niyə eləmədin ki, sən bizə bu sözləri didizdirirsən. Qardaş, maaş alırsan bu devlətdən? Sən bu devlətdə heç kimdən artıq duyursan. Hamısı səhər tezdən durur, işinə gedir. Hamısı səhər iş görür. Devlətimiz günü-gündən ən böyük problemləri həll edir. Siz rayonda oturmuş maaş alırsınız, maaşlar da hazırdır, icra probasiyası. 1000 manata yaxın maaş hesab etmirəmsə. Bunu görmürsən. Niyə? Sənin Vüsaldan nə qorxun var ki? Bu məndə şübhə gəlir. Vüsaldan deməli nəsə pul almışsan. Mən şübhələnirəm də səndən. İndi gəl məni öldür. Bu mənim bir insidentimdir ki, sənin Vüsaldan nəsə belə bir aronda özümüzün anlaşması olub ki, sən onun işini eləməmişsən bir ildə. Amma Şəfqə xanım, çox xahiş edirəm bu ilə bağlı işlərinizi görəsiniz. Mən gəlin verilişimizin sponsorları haqqında məlumat verim. Sonra mən sənin qızıvın və kürəkənivin müsahibəsini sənə göstərəcəyəm. Son sözü sən mənə deyəcəksən burada. Və mən düşünürəm ki, sən bir ana olaraq 9 ay gəzdirdiyin qızın dalıcan izim-izim gəzməməlisin. Gəzməsin. Qız sənin dalınca gəzməlidir. O bir gün sənin başına bir iş gələndən sonra gəlib qəbrinin üstündə başına vurmaq, ay ana, o səni qaytarmayacaq dala. Ki, buradakı küstün getdün, ha, o səni qaytarmayacaq dala. Verişimizin baş sponsoru 33 illik təcrübəsi olan ölkənin ən tanınmış nevroloqlarından biri olan Yeganə xanım Rəşidovadır. Mən istəyirəm Yeganə xanımın Azərbaycan xalqına xidmətlərindən danışım ki, hansı növ nevroloji problemlərinin həllində sizə ən doğru ünvandır. İnsult, əsəbilik, insult, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, panik atak, demans, Parkinson xəstəliyi ilə yanaşı, bütün növ sinir sistemləri xəstəliklərin müalicəsini və müayinəsini tam peşəkarca həyata keçirir. Əgər sizin də bu xəstəliklərdən əziyyət çəkirsinizsə, heç düşünmədən Yeganə xanımın qəbuluna yazılın və siz tez bir zamanda bu problemlərdən canınız qurtaracaq. 4 yaşından yuxarı bütün pasiyentlərin Yeganə xanım qəbulunu həyata keçirir. 0-50-354-96-75 və 055-332-52-46 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Amerika Avtomologlar Akademiyasının və Orta Keratologlar Akademiyasının həqiqi üzvü avtomolog cərrah Günay xanım Əliyeva gecə nizalarının tətbiqi ilə uşaqları eynəkdən tam azad edir. Bunun adı miyopiyadır. Bu miyopiya nə deməkdir və bunu ilk dəfə Günay xanım Əliyeva Azərbaycanda tətbiq edib. Və bu, onun Wikipediyasında da yazılıb, buna görə heç kimdən bir səhv tutmaq lazım deyil. Uşaqlarımız əgər məktəbə gedərkən eynəkdən problem çəkirsə, ona rus dilində aşkarik deyirlərsə, nə bundan kompleksə düşürsə, gecə linzaları tətbiq edərək 100% görməklə səhər tezdən məktəbə gedəcək və heç bir eynəyə ehtiyac olmayacaq. Bu linzalar individual olaraq Rusiyada və xaricdə hazırlanır və uşağın göz ölçülərinə uyğun və gözünün parametrlərinə uyğun olaraq gəlir və uşaqların valideynə rahatçılıqla bunu gecə uşaqlara tətbiq edirlər. Çünki ilk tətbiqi Günay xanım öz evladının üzərində eləyib və bugün 100-ə yaxın demək olar gözlər, yəni 200 göz, 100, yəni bir fərddə tətbiq olunub. Bundan əlavə, Günay xanım istənilən yaşda eynəkdən tam azad olmaq istəyirsə, 100% görməyə qovuşmaq üçün Amerika istehsalı olan ağıllı linzaların əməliyyatını və icrasını həyata keçirir. Çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatı, endoskopik qaş gərmə, badam göz əməliyyatlarında bir nömrəli ünvanıdır. 050-850-85-00. Yeganə xanım, gəlin bugün hər dəfə oxuyuram burada, amma bu haqda biz danışmıq. Migren haqqında danışaq. Migreni çox bilirlər ki, migren alın ortasında ağrılardır, burunda ay soyuq deydi, nə bilim, bizdə var axı loru dilində. Boğazında zob var, qurbağa yapışdır boğazı var. Nə, migrenin varsa getdi rayonda, nə bilim, hansısa ot var, zəli qoy, nə bilim, gəlin migren haqqında danışaq bugün.
Deməli, migren xüsusilə gənc xanımlarda müşahidə olunur. Başın bir hissəsində, yəni başın bir hissəsində gözə çarpan ya xəstənin özünün dediyi kimi olan ağrılardır. Dediyim kimi, xüsusilə gənc xanımlarda daha çox müşahidə olunur. Yəni, ürək bulanma, qusma ilə müşahidə olunan bir xəstəlikdir. Xüsusilə səhər saatlarında çox zaman müşahidə olunur. Və işıq və səsdən bu ağrıların daha çox artması müşahidə oluna bilir. Və xəstələr çox zaman bunu otağa daxil olan zaman bizə şəxsən mənə deyir, doktor migrenim tutub. Belə ki, migren xəstəliyi var və migrenus tip baş ağrıları var. Migren xəstəliyi əlbəttə biz bütün müayinələrdən keçiririk. Xəstənin bu migrenus tip ağrıya səbəb olan faktorları araşdırırıq. Əgər xəstədə başqa bir heç bir narahatçılıqdan migrenus tip baş ağrıları yoxdursa, o zaman biz migren diaqnozu qoya bilirik. Amma çox zaman bir çox xəstəliklər var ki, migrenus tipli baş ağrılarına şərait yarada bilir. Buna boyun arxasında olan miyazit dediyimiz qulunç xəstəliyi var. Boyun fəqərələrində olan bir problemlərindən, arterial təzyiqin aşağı və yuxarı olmasından olan nevrotik tip baş ağrıları var ki, onların fonunda da migrenus tip baş ağrıları olur. Əlbəttə, migren xəstəliyində xəstə qısa bir müddət ərzində migrenin status deyilən bir hala düşə bilir. Belə ki, xəstə elə bir ağrılar olur ki, xəstə sanki donub durub qalmış bir halda olur və heç bir ağrı kəsiciyi ilə də bəzən bu ağrıları aradan götürmək olmur və xəstə hətta reanimasiyaya da düşə bilir bu ağrılardan. Ona görə çox zaman deyirlər ki, migren müalicə olunmur. Əlbəttə onu deyə bilərəm ki, migren müalicə olunur. Vaxtında bunun ona provokasiya edən faktorları aradan götürmək, müalicəni etmək, daima yəni ki, daima deyəndə ki, müəyyən bir vaxt ərzində xəstəni nəzarətdə saxlamaq bu migren ağrılarını və migrenin tip ağrıları aradan götürmək olur. Bir sözlə. Bir də bir söz soruşum, migrendir. Deyirlər, başı yuyub, bilmədən kondisioner altında yatanlarda da çox vaxtı bu olurdu. Çünki mən bəzən dururam yuxudan, mənim boynumun arxası ağrıyır və o yalnız çimib yatandan sonra olur. Amma mən kondisionerdən istifadə edəmirəm çox vaxtda. Bəs mən onu deyirəm. Biri var migren xəstəliyi. Migren xəstəliyi, əgər bizim əlimizdə o keçirdiyimiz radioloji müayinələrdə heç bir problem yoxdursa, o zaman bir migren diaqnozu qoyuruq. Amma sizin dediyiniz görürsünüz, boyundan əlaqəli olan bir tərəfli ağrılar olur ki, o da bir tərəfli ağrılar, migrenos tip ağrılar ola bilər ki, boyun fəqrələri və yaxud da ki, boyun əzələlərindən olur. Sizinki də elədir. Yəni ki, o soyuq tutur, əzələlər gərginləşir və onun fonunda baş ağrıları ola bilər, migrenos tip baş ağrıları. Günay xanım, siz ilkləri gətirirsiniz və doğrudan da bugünləri oftalmologiyada gənc oftalmologlarımız çox peşəkardırlar. Buna görə də mən sizi illərlə tanıyıram. Demək olar ki, 5-6 ildir biz tanışıq. Amma yeni bir əməliyyat üslubuna görə getdiniz qardaş ölkə Türkiyəyə, hətta onun mütəxəssisini bura dəvət elədiniz. Bir yerdə treninqlər elədiniz və çox gözəl dağılındı bu. Bu günləri qaş qaldırmada belə bir şeylər var ki, bəzi həkimlər onu elə tikirlər ki, elə bir ki, yorğan sırayırlar və bu iz qalır və implantlar var ki, hansılar ki, siz Azərbaycana gətirmişsiniz. Gəlin bu haqda danışaq. Təşəkkür edirəm. Ümumiyyətlə, endoskopik qaş qaldırmanın digər qaş qaldırma üsullarından odur ki, saçın dibində olur, görsənmir, işsiz qalır və yeri görsənmir. Amma hər zaman metodlar axtarılır, çünki daimi metod yoxdur. Yəni, 5 il, 10 il arasında deyirik, daha uzun müddətli qalıcılığı artırmaq üçün müxtəlif metodlar var. Və sorulan implantlar var ki, bunlar Amerika təsdiqli, FDA təsdiqli implantlardır və onların deməli, biz 2 həftə öncə 3 xəstə üzərində icra etdik və texnik olaraq Türkiyədən dəvət etdim o texniklar gəldilər. Texniki avadanlıqları nə bilirdi? Bəli, dəstək olaraq onlar gəldilər və 3 xəstəyə implant etdiyi nəticələri səhifəmizdə bölüşmüşük. Bunlar nədir? Bunlar bir var sapı, bir sapla belə deyək ki, qaldırırlar, o da səhvdir. Burada isə 7 dənə nöqtədən daha çox qaldırılır və qalıcılıq daha uzun müddətdə olur. Yəni, 10 ilən üstünə qədər qalır, araşdırmalar göstərib. İnşallah biz də nəticələri paylaşacaq ki, həqiqətən necə qalır nəticələr və sorulan implantlardır. Yəni, bədənə tam inert, heç bir reaksiya verməyən, bir il ərzində sorulan implantlar yerləşdirilir və onlar dərini daha uzun müddətli qalxır. İnşallah nəticələrimizi paylaşacaq. Yəni, bu tək xanımlara aid edir, kişilər də var ki, bəzi hansı ki, gözləri sallanır, qaşları gəlir, amma çalışaq da bəzi kişiləri lap dartdırıb üzlərini belə eləməsin. Mən onu qeyd edim ki, lazım deyil. Qaş yox, dartmaq, o qədər eylir. Əslində kişilərə qaş qaldırma
amma endoskopik da effekt vermir. Yəni bu ədəbiyyatda da göstərir. Vardı, onlara, var, onlar yorğan sapı ilə dartmaq lazımdır onlara. O müvəqqətidir. Yəni ki kişilərə tam da məsləhət deyil. Günay xanım, yay aylarında uşaqlar tətilə çıxırlar. Gəlib yay ayı ərzində miyopiyadan azad olmaq üçün linzaları tətbiq edə bilərlər mi yay ərzində? Uşaqlarımız çoxdur, həqiqətən. Yəni, onun kimi olmaz ki? Bəli, hovuz məsələsində, hovuz mövsümündə daha diqqətli oluruq. Valideynlərə mən daha ətraflı, onsuz da zaten ətraflı hər bir kəsə individual yanaşı başa salırıq. Amma təyin edirik və uşaqlarımız çoxdur, bundan növbəmiz çoxdur. Növbə ilə kimə daha vacibdirsə, hər kəsə etmirəm, yenə də başa salıram. Bəzən valideyn gəlir, deyir, istəyirik, deyirəm, sizə ehtiyac yox. Sizdən daha vacib uşaqlar var ki, onları etmək. Və bir dənə nəticəmizi deyim sizə. Bir il öncə 6 yaşlı uşaqda -9.5 miyopiya ilə mənə müraciət etdilər. Və -9.5 6 yaşlı uşaq. Yəni, Tarix bəy, baxın. Biz onu etdik sırf ona görə ki, saxlayaq ki, az progressivləşsin. O linzalar -6-ya qədər işləyir. Və biz 3 gün öncə ikinci il linzanı sifariş verdik. Və 2 həftə uşağımız taxmadı, linzanı və ölçülər necə qalıbsa təsəvvürün 9.5-da qalıb. Bu böyük uğurdur. Təsəvvür eləyin ki 6 yaşda əgər bu 1 il ərzində -11-ə qədər zəifləmişdi. Amma biz onu saxlamışıq. Çox sevindik. Valideyn sevindi, biz sevindik. Yaxşıdır. İndi obrusu gözünüzdə olacaq, amma indi necədir? Bax, gözü əladır. Necə? İndi əla görürsüz. Əllərdə sağ olun. Var olun. Günay xanım almışdıyağın biz. Şəfiq xanım, heç bir valideyn istəmirəm ki, evlad tərəfindən belə necə deyim, sahiblənməsin də. Amma mən bunu məcburam Cəlaləyə qızının verdiyi kürəkənlə bir yerdə müsahibəsini tam göstərək və qoy Cəlalə bilsin ki, onun evladı bugün nə düşünür və nə deyir. Buyurun, gəlin izləyək. Bundan sonra mənim ailəmdir, oturub yanımda, axıra kimi. Anası mənim bir dənə işimə qoşulmazdı. Yoxsa bunun axırı çox pis qutaracaq. Mənim qapıma gəlməsin söz-söhbətə. Zaks deyir, zaks eləmirəm qapışayım. Mənim hər qadın... Zaksa hələ onun yaşı da düşür. Xeyr, yaşı da düşmür. Lap düşsə də eləmirəm. Qadın kağız üstü evlilik olmur. Əgər insan sevirsə, kağızsız sevər. Sevirsə, əlbəttə. Bəli. Ana o gəlib müdaxilə aparacaq onu. 4 aydan sonra, 5 aydan sonra onu deyəcək özü kökündə qoyacaq qırağa. Mənim qardaşlarımın da uşaqlarını qarğışdamasın. Nə də deyir, ölümlə hədələyir, nə ilə hədələyir, olmaz. Polisdə də izahatlarımız da var, mesajlar da atılıb sahə reisinə, sahə reisi də ölçüsün götürəcək. Atanalı böyümüşəmsə, istəyirəm evladım da atanalı böyüsün. Səhərsin, mən durub getsəm, mənim evladım səhərsin çıxıb atasını axtarsa, o məni yandıracaq. Tək əgər evlad böyütsəm, atasını axtarsa, o məni yandıracaq, o elə atasının yanında böyüsün də. Valideynlərim bir şey istəyir ki, mən rahat bıraxsınlar, imkan versinlər evladımı böyütüm. Başqa heç nə istəmirəm onlardan. Çıxıb gəlmişəm, heç nə iləni getirməmişəm, bundan sonra da istəmirəm. Ana ilə, ata ilə telefon əlaqəsi kəsilir, yoldaşın qəti qərar qoyub. Razısan, bütün bunları gözə almışsan? Bəli, almışam. Mən o gələndə almışam, indi yox. Bəli, gələndə yoldaşım qərarını demişdi, mən də onlara sözümü deyib gəlmişdim. İstəmirdilərsə qoymazdılar vəbşə gəlməyə. Ailəm mənə əgər seçib tutursa, mənə görə 6 ay gidib içəridə yatdı, o qədər şeylərdən keçdi, valideynlərin yeri gəlsə qoydu, gəldisə, mən ona görə hər şey razıyam. Ona görə də ailəmi seçirəm, uşağımı seçirəm. Xurama xan, mən sizi ilə əslində bir ana olaraq, anasız fikirlərinizdə çox hörmət edirəm. Çox hörmətli xanımsınız. Yəni, mən danışığınızdan da görürəm ki, evlatlarınıza bağlı anasız. Yəni, mənə elə gəlir ki, bunu, yəni, o elə bilirsiniz ki, Rəmidə üçün o asandır. O Rəmidə üçün də asand deyil, anasız qalıb. Buna bir abirçək olaraq oturun, deyin ki, balamsan, bəli, əgər görsünüz, deyirsiniz ki, bəli, anasının qızıdır, o da anası kimi hikkəlidir, onda yəni siz də bunu deyirsiniz ki, bağışlamayacam. Yəni, bəli, yəni onda mənə elə gəlir ki, bir yəni vaxtı uzatmağın da mənası yoxdur əslində. Bəli, anasının qızını, mən etiraz eləmirəm. Xuraman xanım çox gözəl bir şey deyir, qaynanadır. Anadır, sonunda endə sonunda anadır. Ana, bir ağbirçək ana deyir ki, 14 yaşında qız. Bugün, baxın, qızlarımızın 14 yaşında, 15 yaşında qızlarınızı erkən nigaha salan analar, baxın,
bu vəziyyəti yaşayacaqsınız. Evladı dünyaya gətirməklə deyil, bioloji analıq lazım deyil o evlada. O evladın arxasında duran, ona tərbiyə verən, onu yetişdirən ana lazımdır bu qızlarımıza bizim. Evinə onun yüzündən mən ana sənin qızın da deyib ki, ağa məni evdən çıxartsa, mən onun yanına gedməyəcəyim, küçələrə düşəcəyim. Bunu bil ki, sən qızı bədbəxt edəcəksin. Ağa indi deyir ki, mən onu yığacağım şərəkləsini, aparıb qoyacağım anasının qapısında. Qız da deyir, mən anamın qapısına gəlmirəm deyir. İstəmirəm deyir anamı. Qızın deyir, mən gedəcəyim Bakıda, kimin gəldi qapısında qalacağım. Bunu istəyirdin? Oğlan, bunu istəyirsən, Cəlalə? Oğlan da kişi kimi deyir də, deyir ki, ana əl çəksin, qoy, mən biz ailə kimi yaşayalım. Deyir də, deyir, mənim deyir, at qardaşımı söyməsin, o. Polislərdən bezdiyi, biz polisləri görməyən adamı. Polislərə mənim gözləyir, mənim polisə verən. Hörmətli ekspertlər, orada bilirsiniz necədir, o qıza heç bir, yəni, necə deyərlər, heç bir şey deyilmir və o qız özü, o sözləri, özü gəldi, dedi ki, mən danışmaq istəyirəm. Və məni narahat eləməsin. Mən dedim, ana narahat eləmir, ana səni istəyir. Dedi, mən istəmirəm. Bəs ana yazdıq dördü, ona görə efirə çıxmışdı ki, əri ilə onu barışdırmaq. Çıxmayaydı. Mən anam onun, ana bu anadan danışır. Mən bu ana deyirəm, çıxmayaydı. Çıxmayaydı, qızına görə çıxdı da. Çıxmayaydı. İstədi, əri barışsın onunla, pislik elədi. Qızı istəmədi də bədbəxt olsun. Mən sənə bir söz deyim. Gözün yaşını tökürdü burada. Tökmə deyir, deyir, ne deyirlər ona? Çəkmə ahıvı deyir, gələr burnun ahəstə-ahəstə. Çıxsın bura, qudabıb yabır elədi. Qudun deyində ağıllı hərəkət edir. Qudun oğula deyir ki, gir qızı gətir yanıma. Qoy kənd cəmatı bilsinlər ki, onun qızı anasını istəmir. Bu bizə nədir? Şax, matda belə bir şey var. Şax qoydu, mat qoydu, pis o. O mənə istəmirsə, mən ondan qabaq onu istəmirəm. Tarıqdə istəmirəm. Ramidə, anan qururlu qadındır. Mən anova reklamda dedim ki, sən Ramidəni həyatın axırına bırax. Amma Ramidə, bu da qadın deyir ki, mən mərd qadınam, ha. Allah eləməsin, sən sabah durub gəlsin, üçün ki, belə ilə. O da indi kəndə gedəndə çıxıb deyəcək ki, bu idi sənin qızın ki, Ramidə sənə bu sözləri efirdə dedi ki, məndən əl çəkin. Bəs ona görə də Ramidə, orada da, orada da, ağa bilir, ağa indi özü bilər, həyat yoldaşındır, mən kiməm onu nə deyib. Ağa görsən nə deyir? Sən orada heç ağaya deyə bilmədin ki, necə yəni məhzaksa aparmayacaq, seni belə yaşayacaq. Ağa öz böyüklüyünü ilə bilmir. Ona görə, o kimisə şoxuna böyüdür. Sənin nə işin var hələ, ana qız, ana sənə başa düşürür. Mən sevdim təmiz hələ qızın, bir dənə qızım var, günlər, tardı. Yox, silməyib onu, yox, silməyib onu. Unudun, siz ona zaman verin, o büyüsün, o başını görsün ki, əziyyət nədir? İmkan verməmiş, sizə uşaq yetişək, gözün açar ki, verirsiniz ərə. O anadır, onu silməyəcək, o indi özü gücdən saxlayır. O qürurundan ağlamır burada. O qürurundan ağlamır, o indi buradan çıxıb önkür-önkür ağlayacaq. O sındır uşağının qabağında. O özünü çox pis hesab edir. Mən görürəm də onu da. Mən görürəm onu. O burada ağlayır. O sındı burada, onu sındırdı, qızı sındırdı. Mən belə qızı bağışlamaram. Qızı sındırdı onu. Ağlama, sən niyə ağladın ki? O kəndə gedəndə hamı qızı qınayacaq, onu yox. Mənim onu ürəyim ağladı indi, bilsən niyə? Çünki mən qadrdan heç birinə baxmıram. Çünki mən baxanda mənə rahat gəlir, başa düşürsün, mən baxmıram ona görə. Mən baxmıram və mən gördüm ki, o qız gələk orada ağlayıydı, anaya deyirdi ki, ana, sənə qurban olum.
Amma sənin ana bu ürəyim ağradı mənim. Mən bilmirəm, deyirsən ki, mənim uşağım ata yanındadır. Adı o, adın verib uşağı heç olmasa? Adın atalıq verib. İşte, bu ilə işte. Bu ilə iş bitir. Oyuncaq da oynadılar, bu bədbəxt oldu ki. Bundan qabaq indi bunun kişi baxır efirdə, Allah bilir evdə oturub indi. Zarım zarım ata, niyə bədbəxt olur? Kəssin, öylə bir barmağının biri kəsilib. Kəssin, alsın, yesin. O qədər hasaddır, deyirsin kəsmək. Mən hasad deyirəm. O qədər hasaddır ki. Mən elə insanam ki, belə qızı sənin kimi qəbul eləmərəm mən. O əziyyət, naxələf övladı elə bir dəfəli silmək lazımdır. Mənə anam bir dəfə dedi ki, bu evə elə-elə qardaşlarıma ögey ana gəlməsin. Ağlama, Cəmal. Mən qoymadım. Cəmal, ağlama. Əziyyət özüm çəkdim, qoymadım. Sən onu ürəyindən çıxarda bilməzsən. Amma Tarix bəy, Tarix bəy, çox üzr istəyirəm. Amma Tarix bəy, çox üzr istəyirəm. Ana, bunu vallahi belə bir pafos üçün demirəm. O vaxtı bir şeir yazmışdım, onun bir bəndi yadımdadır. Deyir, get hələ ki yollarına uğurlar, ağzın daşa dirənəndə gələrsən. Bu sevgini kilo-kilo dağıdıb, qram-qram dilənəndə gələrsən. O sənin kilo-kilo sevgini ki dağıtdı, qram-qram dilənəndə özü gələcək anam. Narahat olma. Mən bilirdim ana ki, bağışlayacaq, Allah bağışlasın. Mən bilirdim ki, Rəmidənin atası pis olacaq buna görə. Rəmidənin atası efirə bağlanmaq istəyir. Tək olar, heç olmaya xoşbəxt olsunlar da. Mən sən çox... də yapışmışsan xoşbəxt olsun. Nə yəni? O xoşbəxt deyil. Qaynana deyir ki, o mənə lazım bilirsən? Deyil, atacam mənə. Ay xanım, Şəfqə xanım, qurban olsun. Deyir ki, Şəfqə xanım, bəli, o belə həyatla xoşbəxtdir. Xoşbəxt deyil. O belə həyatla müvəqqəti həyatdır. Bir gün, iki gün, üç gün, o içindəki oradan, o içindəki hikkəsini qaynanasına göstərir ki, nasıl xoşbəxt edəcək? Qaynana gördünüz nə dedi? Şəfqə xanım, sizə bir söz deyim. Şəfqə xanım, Şəfqə xanım, yer verəcək, yer verəcək, düzgün tərbiyə. Küçədə qalsa yaxşıdır. Şəfiqə xanım, tərbiyə deyəndə onu tərbiyəsiz edin. 15 yaşında. Şəfiqə xanım, artıq o oğlu. Şəfiqə xanım, 2 dəfə bir yerə getsəz üzünüzə yaxşı baxmasalar gedərsiniz ora. Ara 2 dəfə getsin. Harasa getsin? Baxır ki harada ora. Misal üçün də bax, misal üçün də bir qohum evinə gedərsiniz, görürsüz. Mən qohum evinə getmirəm. Sən bax şey, bu dünyadan təcrüz olmuş adamsan da. Onda mən sənə sual verməyəcəm. Və bax xanım, bir evə 2 dəfə gedərsiniz, sizə baxmazsınız, dinləyərsiniz. Mən bir evə bir dəfə gedirəm, o gözlərdəki mənə qarşı olur. O deyil yəni, o sən niyə, niyə o stola açır da? Aa, mən getmirəm qohum evinə sada. Mən evimə gedirəm ancaq, başqa yerə getmirəm. Onun üstə kəsən mənim bir dənə şeiri var, bilmirəm mən. Deyir ki, dərdimi deməyə insanlar arasında insan axtaram. İndi insanlar tamam dəyişib. Dərdimi mənə deyərsin, yaxşı can. Zahid. Zahid bəy, hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir olsun. Axsaqqal. Mən dünən, bugündən veriş başlayandan deyirəm ki, Cəlalə, evlatlar var da, hansılar ki, düşünmədən hərəkət edirlər də. Bu qız hələ bilmir nə addım atır, amma özümüz də gördünüz də, nə demək istəyirsiniz Cəlaliyə burdan? Cəlaliyə, Ramidəyə yox. Ramidəyə, biz o qatlı yapmadınız, biliyəm. Hələ bir qatlı yapmadınız, biliyəm. Səsiniz alın. Bir vaxt olacaq bu. O nə bizə peşin olurlar, var ya. Evlatdan tapılan. Deməli, uşaqdan tapılan. Atadan ağrı tapılmaz olacaq. Vəfanı göstərin. Mən bir şey yaptım var. Mən kaç ki, dedim ki, bu yaptığım gün aklımın da olaydı. Hər sen canım hukum olur dedim. Bir onun başına tumar dolması mənim üzrünə mağdur dəyərdir. 18 yıl üzrünə mağdur dəyərdir. Bunlar da üzrünə mindir, onu da üzrünə mindir. İmza edir. Özü bilər. Sonra sayısı ilk bir durum var. Bir gələndə üzrünə onu yerdirir. Ramidə keçən dəfə efirdə sizdən halallıq istəmişdi. Uşaqda halallıq verirsən? Uşaq istəmişdi. Adı mən sağlığından da istəyirəm halallıq. Bəli. Bu yana bir şey yoxdur. Amma mən istəyirəm ki, müəllim, icazə verəsiniz ki, ona öz həyatı ilə baş-başa qalsın. Mən demirəm, ayrı olsun. Bilirəm ki, heç olmaya 10 gündə ayrı bir yapan yoldur. Yox, mən amma Ramidədən bir şey xahiş eləmək istəyirəm. Gəl evdə uşağımın yatağını, paltarlarını götür ki, o qadın onu ağlayıb orada. İstəmir, qoy maşına, Cəlalə,
Qoy maşına göndər, qoy onu xatırladan heç nə olmaz uşaq paltarları. Çünki o özün elə yaşdı ki, o kişinin elə yaşıdı ki, o nəvə oynadan yaşıdı onun. O nəvəyə möhtacdır, nəvə oynatsın, bu da istəyir onun, bu yusun onu içimizdirsin. İstəyir də indi balasının nəvəsidir. Əgər bundan da məhrum eləmişsənsə, qızım, gəl hər şeyi götür, apar Ramidə. Apar, ona əziyyət vermə. Aycan. Ramidə bir də kimi o da deyə tanımdır. Ağlama, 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 ağlama. Ağlama bir telefonun oldu. Ağlama bir şey yok, ben ağlama. Ağlama sana göründüğünü. Çok sağ olun. Ama çok bir şeydi ya, bu kargış değil. Ama atanın, atanın. Ananın gözyaşlarını ana bağışlar ama atanınki yok. Öpürəm sənin qürurundan, öpürəm, eşq olsun, eşq olsun. Bir dənə evladım var. Şəfqə xanım bayaq çox doğru dedi, naxələf övlad elə belə də olmalıdır. Elə bir barmağın biri yox. İndi bir üst nə olacaq? Dört barmaqla da yaşamalı. İndi bir üst nə olacaq? İndi bir üst nə olacaq? O qaynana bir ayağını vuracaq başmağa ki, indi anonun evinə də gedə bilmirsən. İndi deyəcək, bax, sənin anon, bax, indi sən... Onsuz da qaynana deyək ki, bilmirəm nə deyim. Amma heç istəməzdim Ramidə. Kəş, ağanı da qınamıram. Ağanı da qınamıram. Niyə qınamırsan? Niyə? Çünki anasından asılıdır. Amma yenə də. Bir dəqiqə. Ağanın kişiliyi yoxdur. Ağanın kişiliyi yoxdur. Ağanın pəncəyin gedib kirayə etsə. Mən qadınlığımla ər zəhmətimi kimsə işləyib evlat saxlayıram. Ağa ancaq kimi şotuna kişidir. Hələ kişilərdən var, bizim qadınlar qriyyətlidir. Bəyə qızımın əri də o sözü deyil. Heç məhzli yoxdur daha, mənim ya qızım yoxdur, ya kürəkənim yoxdur. Ailəmi qatıb qarışdırırsan. O ailədək, nə ailədən darsak ya, kiməsə qurullanıb, anıya, qardaşa, hansı ailədən, ondan başladı yoldaşı. Siz deyəcəkdir, bir dəqiqə. Ondan başladı yoldaşı, yoldaşı var. Yox, ananı cənginə vermiyib, ana deyir ki, ana deyir ki, bu da götürüb geçsinlər. Ana deyir, mənim ürəyimdən ikisi də geçsin. Amma bir də çıxış yolu var da. Mən belə bir çıxış yolu istəyərdim. Yəni, əgər Xuraman xanım da bu evladlarının ayrılmasını istəmirsə, gəlin onları ayırın. Onların qoy bir, bilmirəm, ya həyətinizdə, ya bir... O deyir ki, mənə oğlumu evləndirmək istəyirəm, ağ duvaqda gəlin gətirmək istəyirəm. Amma yox, Elçin bəy, ağa deyir ki, mən öz xanımımı özüm istəyirəm, sevirəm və mən haradayamsa orada qalacaq. Amma anasını istəməsin. Və mən də düşünürəm ki, mən belə bir çıxış yolu var, əslində bu nəticəyə gəlirəm ki, çıxış yolu əslində var. Çıxış yolu nədir? Gəlin biz bunları ayrı bir ev eləsinlər, onlar. Onlar ayrı bir ev eləsinlər, qoyunlar ikisi yaşasın. Evləri də var, eləmir. Ailən ipini anaya, qaynanaya verən oğlan heç vaxt öz həyatına düzən verə bilməz. Mən əslində dedim. Gəlin, belə eləyək. Bu ailə çox qarmaqarışıq məsələsi. Bu qarmaqarışıq deyil. Bunu zamana bıraxaq. Təki, təki, Rəvanə, Ramidə, üzr istəyirəm. Ramidə ağı ilə illər boyu balaların bir yerdə böyütsünlər ki, Ramidə deyir ki,
mənim balam atasını orada burada aktarmasın. Yox, valla, ata deyə on boşanıblar. 16 yaşında oğul da gedir atasını görür. Atasız hamı, atan boyunda böyüsün. Sən Ramidə sevirsən ağanı və içində ondan ayrı qala bilmirsən. İnşallah ki, bu sevgimiz, nə bilim, əbədi olsun. Heç olmayan. Cəlalə, mən başqa verişlərdən fərqli olaraq sənin istəyini yerinə getirdim, düşünürəm. Sənə görə Vəfa xanım, sağ olsun. Getdilər, çəkdilər. Baxmayaraq ki, müsahibə vermirdilər. Vəfa xanım özü ikna elədi onları. Təşəkkür edirəm sizə buna görə. Sənə bilirsiniz nə dedim o anaya. Buradan eşidir Xuraman xanım. Dedim, Xuraman xanım, mən sizin evinizdən əl çəkməyəcəm. Mən gələcəm bu ailəyə. O da dedi ki, gözün üstə yeriniz var. Mən o ailədən əl çəkməyəcəm. Xuraman xanım, mən həmişə gələcəm və mən hər zaman o qızın gözlərindəki o necə, yəni güvənlə deyirəm, mən həyat yoldaşımın yanındayım. Mən istəyirəm hər zaman gedəndə o söz o desin. Mən də deyirəm. Mənə söz verirsiniz. Bir il müddət verirəm. Baxarsınız. Mən amma bir il demirəm. İnşallah. Mən amma çox az deyirəm. Mən bəlkə də bir il uzağı bir il. Bu gün o evdə bir problem olacaq. Çünki Ramidə başa düşsün ki, qonum qonşu indi gəlinlər də vardı. Deyəcək, razı anın səndən imtina elədi. Aləm deyəcək bir-birinə. Qaynına deyəcək, gedmək istəyirsən. Amma Ramidə o evdə bilinirdi ki, zorla qalıb, özü qalıb, az zorla. Heç kim saxlamayıb onu. Özü zorla qalıb orada. Özü qalıb orada. Zorla, çünki qıraqda oturmuşdu. Sakit oturmuş, ana da keşke demir, ana yanında idi, danışması idi. Anası ana hiç sayırdı ki onu nedir? Kaynana ona işte demir. Olan bende bir eynine bir ders. Kaynana işte demir. Halatı ucuz 5 manatlı halat alıp giydirir mi ne onu eynine? Amma hamısını o atası aldığı paltarlar. İndi almasın atası. İnşallah yaxşı olar. Sabahları siz bizdəsiniz Şəfqə xanım. Xahiş edirik. Sabahları Rəvanə studiyamızı uşağı ilə gələcək. Dünən onlar Rəvanə. Rəvanə gecə rayona gedib, orada dava olub, uşağın birini ala bilib əllərindən və evində qaldığı adam, hansı ki dünən zəng vurmuşdu efirimizə, ailəsində böyük problemlər yaşanıb, yoldaşı boşanmağa qərar verib ərindən. Şəfqə xanım dünən bunu bildirmək istəyirdi. Bir boşanmış qadını mən heç kimə babal yiyə bilmərəm. Yox. Evdə götürüb saxlayırsınız, çalışın. Xanımızdan icazə alın. Bu da döndü, safxozda bir dənə kişi aparmışdı, saxlayırdı. Yəni, başqasının arvadına yiyə durmaq lazım deyil. Hərə öz arvadına yiyə dura biləcək qədərdir. Sabah saat 12-də inşallah görüşürük. Allah sizi qorusun. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, uzman doktor mama ginekoloq Olcay Turqut, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Reflex Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl, bitdi.